Sabahınız xeyir olsun, dəyərli izləyicilər. Xoş gördük hər birinizi. Bax, belə gözəl bir konsertdən fraqmentlə biz Alim Qasımov və Fərqanə Qasımovanın ifasında Qarabağ şikəstəsi ilə proqramımızı açdıq və bir anlıq yenidən Xarı Bülbül Festivalına qayıtdıq, dəyərli izləyicilər. Bugün elə bizim proqramımızda da əsas mövzularımızdan biri, əsas söhbətimiz Şuşada keçirilən Azərbaycan, xaricdə yaşayan Azərbaycanların 5-ci qurultayı ilə bağlı olacaq və çoxlu qonaqlarımız var studiyamızda, təəssüratlarını bölüşəcəklər. Ona görə də düşünürəm ki, yaxın 3 saat ərzində bizimlə olacaqsınız. Çünki çox gözəl, maraqlı söhbətlər olacaq. Əlbəttə ki, informasiyalarla da hər zamanki kimi səhər çağı proqramı boldu. Odur ki, ekrana yaxın əyləşirsiniz. Dəyərli izləyicilər, bugün həm də onu qeyd edək ki, Ramazan ayının 24-cü günüdür. Artıq bu həftə demək olar ki, Ramazan ayını yekunlaşdırırıq, bu gözəl müqəddəs ayı. Ümumiyyətlə, bu həftə sonunu düşünürəm, hamı çox gözəl keçirdi. Çünki Şuşada möhtəşəm tədbir var idi və hər kəs oradan gözəl paylaşımlar eləyirdi. Televiziya kanallarında xəbərlər, reportajlar yayımlayırdı. Bir-birindən gözəl çıxışları izlədik və əlbəttə ki, qürurlandıq və bu böyük bir nailiyyətdir, Azərbaycanın böyük bir uğurudur Şuşada keçirilən bu konferans, tədbir və demək olar ki, 65-dən çox ölkədən 400-dən çox Azərbaycanlı həm yerlimiz gəlmişdi Şuşaya və onların elə Şuşada gəzməyini izlədikcə sanki biz də onlarla bərabər birlikdə Şuşanı gəzirdik, o gözəllikləri seyr edirdik, qürurlanırdıq, ağlayırdıq, gülürdük. Bu xoşbəxt anları həm yerlərimizlə birlikdə yaşayırdıq, dəyərli izləyicilərimiz. Bəli, ən böyük uğurumuz 30 il işğal altında qalan torpaqlarımızın 44 gün ərzində azad olunmasıdır. Artıq həmin ərazilərdə bərpa quruculuq işləri aparılır. İnfrastruktur layihələri həyata keçirilir. Nəqliyyat və kommunikasiyalar dəyişilir, yollar çəkilir. Azərbaycanın öz imkanları daxilində aparılan bərpa quruculuq işlərində iştirak üçün müraciət edən xarici şirkətlərin sayının artması ölkəmizə maraqdan qaynaqlanır. Azərbaycan yenə qonaq qaralı günlərini yaşayır. Dünya Azərbaycanlılarının 5-ci qurultayının mədəniyyət paytaxtımız Şuşada keçilməsi ölkəmizin beynəlxalq ictimaiyyətə daha bir təqdimatıdır. Qısa müddətdə işğaldan azad olunan torpaqlarda aparılan bərpa quruculuq işlərinin dinamikası, əhatə dairəsi, görülən işlərin mahiyyəti və əhəmiyyəti ölkəmizin iqtisadi qüdrətinin ifadəsi kimi qurultay iştirakçılarının marağına səbəb olub. Qurultay Azərbaycan tarixində əlamətdar hadisəyə çevrildi. Necə deyərlər, dost gəlişi bayram olsa da, qardaşların bir araya gəlməsi, bir amal naminə birləşməsi bütünlükdə xalqımızın bütövlüyünün, möhtəşəmliyinin təsdiqidir. Bəli, Şuşa qurultayı birlik və həmrəyliyimizin rəmzinə çevriləcək. Azad Qarabağda, Azad Şuşada dünya Azərbaycanlılarının qurultayını keçiririk. Bu qurultayın adı Zəfər qurultayıdır və bu təbiidir, çünki tarixi zəfərdən sonra ilk dəfədir ki, dünya Azərbaycanlıları toplaşır, qurultay keçirir.
Ulu Öndər Heydər Əliyev təşəbbüsü ilə ilk qurultay 2001-ci ildə keçirilmişdir və demişdir ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək və Azərbaycan xalqı öz dədə-baba torpaqlarına qayıdacaq. Biz Ulu Öndərin davamçıları bu sözləri gerçəyə çevirdik. Biz hamımız həm Azərbaycanda yaşayan Azərbaycan vətəndaşları, dünya Azərbaycanlıları bir nöqtəyə vurur, bir hədəfə çatmaq üçün çalışır. Müstəqillik dövründə yetişən gənclər, vətənpərvərlik ruhunda yetişən gənclər bu tarixi hadisəni, tarixi müjdəni Azərbaycan xalqına bəxş etmişdir. Bundan sonra Azərbaycan xalqı müzəffər xalq kimi yaşayacaq, əbədi yaşayacaq. Bundan sonra bizim dövlətimiz qalib dövlət kimi yaşayacaq. Bəli, dəyərli izləyicilərimiz, bu il Şuşa ilidir və Şuşada hələ bir çox tədbirlər nəzərdə tutulub, hələ belə gözəl görüntüləri biz çox izləyəcəyik. Şuşa Azərbaycan mədəniyyətinin beşiyidir. Onun hər daşında, hər divarında tarix yaşayır. Avropalı səyyahlar bəzən onu qədim insan məskənləri siyasına daxil etsələr də, bəzən də daş binaları və daş döşəmələri küçələri ilə Avropa şəhərləri ilə müqayisə edirdilər. Əlbəttə ki, Şuşanın gözəlliyini əsərlərində vəsf eləyən şairlərimiz çoxdur və bunu da hər zaman biz oxuyuruq və yenə də bundan sonra da davam edəcəyik. Dumanlı Şuşa qalasının bugün azad səmasında üç rəngli bayrağımız dalğalanır. Şuşa qalasının tarixi ilə bağlı bizim əməkdaşımız Natəvan Abbaslı maraqlı bir süjet hazırlayıb. Gəlin, birlikdə izləyək. Qarabağ, Şuşada zəngin bir saray. Açılır qapısı, örtülür lay-lay. Onun divarları al-əlvan naxış, əsrdən əsirə yadigar qalmış. Şəninə şeirlər yazılan, mahnılar bəstələnən, əsərlərdə ölümsüzləşən mədəniyyət beşiyi Qarabağın incisi Şuşa qalası. Qarabağ xanlığının 3-cü paytaxt şəhəri olan Pənahabad, Pənahəli xanın Bayat və Şahbulaqdan sonra tikdirdiyi Şuşa qalasının özünə məxsus xüsusiyyətləri vardı. Bu dövrdə qalalarda hərbdə baş verən islahatlar, hərbdə baş verən dəyişikliklər nəzərə alınırdı. Azərbaycan qalaları içərisində artilleriyanın ən çox nəzərə alındığı qalalardan biri Şuşa qalasıdır. Və burada mağazalar tikilirdi, artilleriya, toplar üçün pəncərələr qoyulmuşdu. Bu məqam hərbi memarlıq baxımından maraq doğurur. Avropalı səyyahların bəziləri Şuşanın ilk insan məskənlərindən biri olduğunu qeyd edərkən, digərləri onun daş bina və daş döşəməli küçələrini Avropa şəhərlərinə müqayisə edirdi. Şuşa qalasının 3 qapısı olur. Bu qapılara deyirlər ki, İravan qapısı, Gəncə qapısı və Ağoğlan qapısı. Müxtəlif mənbələrdə fərqli adlara rast gələ bilərsiniz. Ancaq əsasən Gəncə qapısı, İravan qapısı və Ağoğlan qapısı məşhurdur. Dumanlı dağlar başında yerləşən Şuşa qalasının hər üç qapısı ticarət əlaqələrinin inkişafına da təsirsiz ötüşməyib. Bu da Şuşa sənətkarlığının dünyaya yol açmasına təkan verdi. Natəvan Abbaslı, İlkin Turabov, Səhər Çağı. Qarımızı salamlayırıq və biraz əvvəl qeyd etdik ki, bugün Ramazan ayının 24-cü günüdür. Əlbəttə ki, artıq çox hissəsini ayın geridə qoymuşuq və sona yaxınlaşdıqca Ramazan ayında ayrılmaq istəmirsən bu aydan, yenə də davam etməsini istəyirsən. Çünki Ramazan özü bir gözəllikdir. Sahurda ailə ilə birlikdə ayılmaq və oyanmaq, birlikdə imsak süfrəsi arxasında oturmaq, daha sonra dostlarla birlikdə, ailə üzvləri ilə birlikdə iftar süfrəsi arxasında toplaşmaq, bunlar hamısı
hamısı əlbəttə ki, çox gözəldir. Amma müqəddəs Ramazan ayında mütləq balanslı qidalanmaya diqqət etmək lazımdır. Yaz fəslinə təsadüf etdiyindən daha çox susuzluq hissi olur bu Ramazan ayında insanlarda. Ona görə də qidalanma zamanı ümumiyyətlə sulu yeməklərə önəm vermək lazımdır və daha çox su içmək lazımdır. Amma dietoloqlar da qeyd edirlər ki, suyu necə deyərlər, onu da qədərində istifadə etmək lazımdır. Necə deyərlər, dahi Nizami demişdi ki, bir inci saflığı olsa da suda, artıq içiləndə dərd verir o da. Deməli, əsrlər öncə bizim qüdrətli şairimizin dediyi bu sözləri indi dietoloqlar da təsdiqləyirlər. Qeyd edirlər ki, gündə 2 litr su içməyin faydalı olması barədə fikrin yanlış olduğu açıqlanıb. Tibb elmləri namizədi, həkim dietoloq Inna Kananenko bəzi şəxslərə və xəstələrə hər gün 2 litr su içməyin zərərli ola biləcəyini açıqlayıb. Sutkalıq su tələbatı 1 kilogram çəkiyə 30-40 millilitrdir. Bununla yanaşı mayı, çay, şorba, meyvə tərəvəzlə də bədənə daxil olur. Ona görə də bunları nəzərə almadan bir sutkada 2 litr, hər dəfə 300-400 milli su içmək arterial təzyiqi yüksəldə bilər. Xüsusən diabet, təzyiq, hormonal problemləri olan xəstələrə bu qədər su olmaz. Sutkada 500 milli su optimal variantdır. Orqanizmdə artıq maye dövr edən qanın miqdarını artırır. Bu zaman damarlar bu qanı qovmaq üçün gücləndirilmiş rejimə keçir. Bu da ürək-damar sisteminə zərərlidir. Bəli, bax, bunu da yenicə eşitmiş olduq. Çünki hər dəfə dietoloqlar və yaxud da ki, həkimlər bildirirlər ki, 2 litr ən azı su içmək lazımdır gün ərzində. Məlum olur ki, hər adama 2 litr gün ərzində su içmək olmaz. Bəzən də hətta çox təhlükəli ola bilər. Bəli, dəyərli izləyicilər, biz səhər çağında hər zaman tarixin bu günü dünyaya gələn şəxsləri xatırlayırıq. Bugün xalq rəssamı Əzim Əzimzadənin doğum günüdür. Azərbaycan karikatura sənətinin banisi xalq rəssamı Əzim Əzimzadə Azərbaycan rəssamlıq sənətində yeni bir cığır açıb. Yaradıcılığı bu boyu əsrlərdən bəri formalaşan Təbriz Azərbaycan miniatür məktəbinin və Rus rəssamlıq məktəbinin ənənələrindən bəhrələnib. Rəssamlığa məşhur Molla Nəsrəddin jurnalında öz əsərlərini dərc etdirməklə başlayıb. 1906-cı ildən Molla Nəsrəddin, Baraban, Zəmbur, Tuti, Kəlniyyət və digər jurnalların səhifələrində satirik qrafik karikaturalarını nəşr etdirməklə Azərbaycan satirik qrafikasının əsasını qoyub. Rəssam satirik şair Mirzə Ələkbər Sabirin Hopopnamə əsərinə çəkdiyi illüstrasiyalarla kitab qrafikası sənətinin də əsasını qoyub. Onun teatrlara çəkdiyi geyim eskizləri və dekorasiyalar Azərbaycan rəssamlığının bu sahədəki inkişafına xüsusi təkan verib. Əsərləri dünyanın bir sıra muzeylərində nümayiş etdirilən rəssamın ilk fərdi sərgisi 1940-cı ildə təşkil olunub. Bakıda keçirilən birinci sərgidə tamaşaçılar rəssamın 1200-dən çox əsərinə tamaşa edib. Bugün onun adına hər kəs hörmətlə yanaşır. Yeni rəssamlar nəsli onun ənənələrindən bəhrələnirlər. Bəli, dəyərli izləyicilər, Cəfər Cabbarlı adına Azərbaycan Dövlət Teatr Muzeyində peşəkar teatr sənətimizin korifey sənətkarlarından olan tanımış aktyor və rejissor, bədii qirayət ustası, pedagog, əməkdar artist Həsən Əbulucun 80 illik yubileyinə həsr olunan xatirə gecəsi keçirilib. Əməkdaşımız Elvira Səfərli də həmin tədbirdə iştirak edib. Müzik
Cəfər Cabbarlı adına Azərbaycan Dövlət Teatr Muzeyində əməkdar artist, bədii qiraət ustası Həsən Əblucun 80 illik yubiley münasibəti ilə xatirə gecəsi keçirilib. Bu xatirə gecəsində sənətkarın yaradıcılığına aid Teatr Muzeyinin fondunda olan fotolar sərgiləndi. Bakı Musiqi Akademiyasının tələbələri Həsən Əblucun xatirəsinə ithaf etdikləri konsert proqramı ilə çıxış etdilər. Tədbirdə aktyorun sənət dostları onunla bağlı xatirələrini bölüşərək sənətkarın zəngin yaradıcılığından söhbət açıblar. Həsənlə bizim tanışdığımız ilk dəfə İrmantılar adına Mədəniyyət Sarayı var idi, orada xalq teatr var idi, rəhbərdə Lütfü Məmmədbəyov idi. İlk dəfə orada tanış olduq. Həsən çox gözəl, böyük sənətkar idi, gözəl dost idi, gözəl qardaş idi. Bir dənə də tamaşasında mən yoxam. O da niyə? Çünki onun da xarakteri tündüydü. Mən də biraz tündüydüm. O deyirdi ki, dalaşmamaq üçün səhər ol verməyəcəm, deyirəm, başdı. Həsən çox böyük sənətkar idi. Uşaqlıq vaxtlarından, gənclik yaşlarından ancaq Həsən Əblucun tövsiyələri ilə oturub durmuşam. Çox böyük təcrübəyə malik. Həm istedadlı aktyor, həm istedadlı rejissor, həm də əl çatmaz zirvəni fəth eləyən bədii qiraət ustası idi. Qeyd edək ki, Həsən Əbluc Akademik Milli Dram Teatrında Yuri Edlisin Kölgələrin Oyunu, Cəlil Məmmədquluzadənin Anamın Kitabı, Gənc Tamaşaçılar Teatrında Qeybulla Rəsulovun Şəhərli Oğlan, Xalidə Hasilovanın Bir Sahilin Adamları və digər tamaşaların quruluşçu rejissoru olub. Akademik Milli Dram Teatrının səhnəsində isə Səməd Vurğunun Vaqif, Sabit Rəhmanın Toy, William Shakespeare'in Antoni və Kleopatra kimi tamaşalarında Qasım, Şeyda, Eros kimi bir-birindən maraqlı obrazlar yaradıb. Elvira Səfərli, Emin Tağıyev, Səhər Çağı. Bəli, dəyərli izləyicilər, xəbərlərimiz çoxdur. Ölkəmizdə ilk dəfə keçirilən barokko günləri də uğurla davam edir. Beynəlxalq Musiqi Festivalı çərçivəsində tamaşaçılar bu dövrə məxsus musiqi nümunələrini azərbaycanlı musiqiçilərlə yanaşı dünyanın bir çox ölkələrindən, İtaliya, Türkiyə, Ukrayna və Gürcüstan kimi ölkələrdən gələn musiqiçilərin ifasında dinləmək imkanı qazanıblar. Əməkdaşımız Çərkəz Quliyev gürcüstanlı musiqiçilərin məşq prosesində olub. Gəlin bu maraqlı sürəti izləyək. Bakıda ilk dəfə olaraq Barokko günləri Beynəlxalq Musiqi Festivalına start verilib. Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə Barokko günləri Beynəlxalq Musiqi Festivalının açılış mərasimi isə 23 aprel tarixində baş tutub. Bildiyimə görə bu Bakıda ilk barokko festivalıdır. Biz çox şadıq ki, komandamızla birlikdə barokko alətləri ilə çıxış edəcəyik. Biz bu ənənənin əsasını 2015-ci ildə qoyduq və əminəm ki, bu sizin ictimaiyyət üçün də maraqlı olacaq. Mən çox şadam ki, Tbilisi Dövlət Kamera Orkestri Bakıya gəlib və orkestrin bu festivalda 11-ci çıxışı olacaq. Qonaqlar bu dövrə məxsus musiqi nümunələrini Azərbaycanla yanaşı İtaliya, Türkiyə, Ukrayna və Gürcüstan kimi dünyanın müxtəlif ölkələrini təmsil edən musiqiçilərin təfsirində dinləyə biləcəklər. Konsertdən əvvəl Tbilisi Dövlət Kamera Orkestrinin məşq prosesində də bu festivala necə böyük həvəslə hazırlaşdıqlarının şahidi oluruq. Biz çox şadıq ki, Azərbaycanlı musiqiçilərlə geniş əməkdaşlıq yaratmışıq. Mədəni dostluğumuz hər iki ölkə üçün olduqca əhəmiyyətlidir. Düşünürəm ki, bu bizim mədəni-ictimai həyatımıza təsirsiz ötüşməyəcək. Bizim Tbilisi Simfonik Orkestrımız zəngin repertuara malikdir. Tamaşaçılar qədim zamanlardan müasir dövrümüzə də müxtəlif musiqi nömrələrini dinləyə biləcəklər. Tbilisi Dövlət Kamera Orkestrinin hər bir üzvü paytaxt Bakıda ilk dəfə təşkil olunan festivalla bağlı fikirlərini bölüşməklə yanaşı, burada iştirak etdikləri üçün məmnun olduqlarını da vurguladılar.
Festival çərçivəsində Müslüm Maqamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyası, Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrı, Kamera və Orqan Musiqisi Zalı, həmçinin Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasında konsertlərlə yanaşı ustad dərslərinin keçirilməsi də nəzərdə tutulub. Barako Günləri Beynəlxalq Musiqi Festivalı aprelin 26-sına dək davam edəcək. Çərkəz Quliyev, Rıza Fəttahov, Səhər Çağı. Muzeylərin fondunu sən yarat. Mədəniyyət Nazirliyi hər kəsi Ağdam, İşğal və Zəfər muzeylərinin fondunun yaradılması ilə bağlı dəstək göstərməyə çağırır. Qurumdan verilən məlumata görə Ağdama aid maddi mədəniyyət nümunələri, əşyalar, şəkillər, videolar və digər materiallara sahib, həmçinin Ağdamla bağlı xatirələri olan vətəndaşlarımız Ağdam, İşğal və Zəfər muzeylərinin fondunun yaradılmasında iştirak edə bilər. Əlbəttə, çox gözəl bir təşəbbüsdür. Hamımız muzeylərimizin yaradılmasında Qarabağda dağıdılmış erməni vandalları tərəfindən məhv edilmiş muzeylərimizi yenidən yarada bilərik. Əlimizdə olan materiallarla, tarixi əşyalarla, əlbəttə ki, şəkillərlə, videolarla əlimizdə nə varsa bununla biz muzeylərə dəstək ola bilərik. Elə indi studiyamıza dəvət edəcəyimiz qonağımızın da Qarabağla bağlı, Şuşa ilə bağlı bol xatirələri var. Çünki özü də Şuşalıdır. Əməkdar artist, Azərbaycan Dövlət Televiziyasının salisti Anar Şuşalını dəvət edirik. Gözəl bir mahnı ilə, ana yurdun mahnısı ilə. Xoş gəlmişsiniz Anar. Son. Sabahınız xeyir olsun. Necə hissəyiniz siz özünüzü bu səhər? Gözəl. Yəqin ki, siz də Şuşadaydınız, qurultayda iştirak edirdiniz, hə? Xeyr, mən televiziya vasitəsilə izlədim bu dəfə. Nə gözəl. Və çox qüruruyam. Əlbəttə ki, hamımız kimi. Qarşıda hələ festivallar, tədbirlər var. Yəqin ki, sizi orada çox görəcəyik, Anar bəy. İndi ifanızı eşitmək istəyərdik. Bugün proqramımız boyunca Anar bəy bizimlə birlikdə olacaq və gözəl mahnılarını eşidəcəyik. İlk mahnı Ana Yurdum. Cahangir, Cahangir. Gözəl bizim bəstəkarımız. Buyurun. Bilsən mənim sən ana yurdum, ana yurdum, ay anam Xəzərdən dayan
günlerden daha yaz dedim. Ana yurdum, ana yurdum, hayana uçup gitsen bilsen benim sen. Ana yurdum, ana yurdum, hayana Azerbaycan. Kuş uçar bu dağında, can gider o dağından, gönül dönmez, göz doymaz, öz ana torpağından. Gönül dönmez, göz doymaz, öz ana torpağından. Gitsem bilsen benim sen. Ana yurdum, ana yurdum, ayanam Azerbaycan'ım. Ana yurdum, ana yurdum, ayanam Azerbaycan'ım. Təşəkkürlər, Anar bəy, çox təşəkkür edirik. Bayaq biz danışdıq ki, muzeyləri siz yaradın, muzeylərin fondunun yaradılmasında Ağdam sakinlərinə, Ağdamlara müraciət olunub. Yəqin ki, sizin də evinizdə var belə əşyalar, hansı ki, Şuşa ilə bağlı muzeylərə təhvil verə bilərsiniz. Orada sizin də payınız ola bilər. Bizdə də mis kasalar var, mənim yadımdadır, uşaqlığımda yadımdadır ki, qabqacaqlar var idi, cürbəcür, misal üçün, xalçalardan bir fraqmentlər var idi, hamısı deyil, amma təbii ki, orada qalanlar da olmuşdu birinci Şuşanın işğalı vaxtı. Amma təbii ki, biz də əlimizdən gələni edəcəyik ki, o müzeylər zənginləşsin. Biz o həmin muzeylərimizə dəstək ola bilərik. Bəli, tamamilə olur. Təşəkkür edirik, Anar bəy. Biz hələ sizin ifanızı yenə eşidəcəyik proqramımız boyunca. Bir maraqlı məlumatımız da var. Azərbaycan Musiqi Mədəniyyəti Dövlət Muzeyində 1992-ci ildə çəkilən və yenidən bərpa olunan Sənətkar Taleləri silsiləsindən Prima adlı filmin təqdimatı keçirilib. Ekran işi Azərbaycanın xalq artisti Əminə Dilbaziyə həsr olunub. Əməkdaşımız Çərkəz Quliyev də tədbirdə iştirak edib, daha ətraflı xəbərimiz var rubrikasında. Azərbaycan Musiqi Mədəniyyəti Dövlət Muzeyində Azərbaycan Dövlət Film Fondunun birgə təşkilatçılığı ilə yenidən bərpa olunan Prima adlı sənətli filmin təqdimat mərasimi keçirilib. Məsələ burasındadır ki, bu film çox çətin bir dövrdə çəkilib. Yəni 90-cı illərin əvvəlində və həmin dövrdə ümumiyyətlə vəsait tapıb film çəkmək çox böyük bir fədakarlıq idi. Və bu filmin qiyməti ondadır ki, bu filmdə Əminə xanım sağ ikən çəkilib. Və bu filmdə Əminə xanımın nəfəsi var. Əminə xanımın həyat yoldaşı görkəmli bəstəkar Cövdət Hacıyevin nəfəsi var. Azərbaycan Respublikasının xalq artisti Əminə Dilbaziyə həsr olunan ekran işi 1992-ci ildə Azərbaycan Film Kino Studiyasında lentə alınıb. Tədbirdə çıxış edənlər Sənətkar Taleləri silsiləsindən olan bu filmlə yanaşı Əminə Dilbazinin zəngin həyat və fəaliyyətindən bəhs etdilər. Prima filmində mən Azərbaycanın incəsənətinin əfsanəsi Əminə Dilbazi ilə tanış oldum.
onun ailəsi ilə biz tanış olduq. Həyat yoldaşı onun görkəmli bəstəkarıdır, evladları. Yəni bizim, mən şəxsən mənim üçün o həmişəlik yadımda qaldı, bir nurlu, istedadlı, Azərbaycanı bütün dünyaya təmsil edən bir sənətkardır. Sənətkarın ömür yoluna körpü salan bu filmdə Azərbaycan Dövlət Kino və Foto Sənətləri Baş Arxivi materiallarından da istifadə edilib. Ekran işində Azərbaycanın məşhur milli rəqqasəsi Əminə Dilbazinin həyatının müxtəlif dövrlərini əhatə edən ömür səhifələri lentin yaddaşında böyük ustalıqla əbədiləşdirilib. Çərkəz Quliyev, Emin Əhmədzadə, Səhər Çağı. Bəli, xalqımız nə sənətkarlarını, nə də qəhrəmanlarını unudur. Azərbaycanın milli qəhrəmanı Albert Aragunovun bugün doğum günüdür. Əgər yaşasaydı, bugün 53 yaşını qeyd edəcəkdi, amma ucala biləcəyi ən yüksək məqamda ölümsüzlüyə yüksəldi Albert Aragunov. Şöhrət Azərbaycanın milli qəhrəmanı adına layiq görülən Albert Aragunovdan danışırıq. O, 1969-cu ilin bugünü Bakıda əslən Dağ Yahudisi ailəsində dünyaya göz açıb. Uşaq yaşlarından incəsənətə böyük maraq göstərən Albert musiqi məktəbində nəfəs aləti truba sinifindən məzun olur. Bütün Azərbaycan oğulları kimi o da qəlbində böyük bir vətən eşqi ilə böyümüşdü. Kim bilir, bəlkə ürəyində də zəfər nəğmələri səslənirdi. Məhz bu sevgi idi onu 1-ci Qarabağ müharibəsi zamanı könüllü olaraq döyüşlərə qatılmağa sövq edən. Tank briqadasının tərkibində Ağdam, Cəbrayıl, Füzuli, Laçın uğrunda gedən döyüşlərdə qəhrəmanlığı ilə seçilən Aragunov daha sonra tank komandiri kimi Şuşaya yollanır. Albert vətənin, torpağın və o torpaq uğrunda şəhid olmağın müqəddəsliyini çox yaxşı bilirdi. Elə özü də bu yolda canını vətənə fəda edir. Şuşa-Laçın yolunda irəliləyərkən, şəhid olan əskərlərin tank altında da qalmamasına çalışarkən şəhadətə ucalır. Ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülən Albert Aragunovun şərəfinə xatirə lövhələri, büst, küçə və həmin küçədə heykəl ucaldılıb. Bugün o, qürur və ehtiramla yad edilir. Bəli, bu Albert Aragunovun xatirəsinə ucaldılan bu heykəl yəqin ki, bugün məktəblər tərəfindən ziyarət olunacaq, əklillər qoyulacaq. Əlbəttə ki, bizim xalqımız biraz əvvəl də qeyd etdiyimiz kimi öz qəhrəmanlarını unutmur və belə şəxsiyyətlərimiz, belə qəhrəmanlarımız gələcək nəsillərimizə bir nümunədir. Dəyərli izləyicilər, qısa fasilədən sonra yenə bərabərik, proqramımız davam edəcək. Xəbərimiz var rubrikasında daha bir maraqlı məlumatı nəzərinizə çatdırırıq. Xırdalan şəhərində yerləşən Heydər Əliyev parkında Ümumdünya Kitab və Müəlliflik Hüququ Günü münasibəti ilə Oxu Günü 8 sərgi festivalı keçirilib. Filologiya üzrə fəlsəfə doktoru, dosent, yazıcı Şamil Sadiqin ideya müəllifi olduğu və gəlin birlikdə oxuyaq şüarı ilə keçirilən sərgi festivalda 30-a yaxın nəşriyyat, ondan çox kitab mağazası, yazıcılar, şairlər, ziyalılar, uşaq inkişaf mərkəzləri iştirak edib. Əməkdaşımız əlbəttə ki, Çərkəz Quliyev də orada olub. Gəlin, süjeti izləyək.
Xırdalan şəhərində yerləşən Heydər Əliyev parkında filologiya üzrə fəlsəfə doktoru, dosent, yazıcı Şəmir Sadiqin ideya müəllifi olduğu Oxu Günü 8 adlı sərgi festivalı keçirilib. Hal-hazırda Azərbaycan nəşriyyatlarının çap elədiyi kitablar var. Daha çox bədii ədəbiyyatdır sözsüz ki, amma biz bu dəfə bölmələrə bölmüşük. Uşaq ədəbiyyatı bölməsi, bir sıra uşaq ədəbiyyatı bölməsidir, bir sıra tədris ədəbiyyatıdır, dərslik, dərs vəsaitləri və bir isə bədii ədəbiyyatdır. Yəni bütün yaş təbəqələrinə aid ola biləcək kitablar var. Gəlin birgə oxuyaq şüarı ilə keçirilən sərgi festivalında 30-a yaxın nəşriyyat, ondan çox kitab mağazasının stendləri ziyarətçilər tərəfindən böyük maraqla qarşılanıb. Bir çox nəşriyyatların iştirak etdiyi sərgidə Azərbaycan və dünya ədəbiyyatından müxtəlif kitablar nümayiş olunub. Son vaxtlar ölkəmizdə həm beynəlxalq səviyyədə, həm də ölkə miqyasında kitab sərgilərinin, oxu günlərinin, kitab yarmarkaları və festivallarının keçməsi kitaba qayıdış baxımından son dərəcə böyük əhəmiyyətə malikdir. Hesab edirəm ki, kitaba qayıdış biliklərə, informasiya cəmiyyətinə, elmə, münasibətin yeni dalğası deməkdir və hər cəhətdən böyük əhəmiyyətə malikdir. Bu cür festivalların keçirilməsində əsas məqsəd yeniyetmə və gənclər arasında oxu vərdişinin inkişaf etdirilməsi, mütaliəyə marağın artırılması və kitabın gündəlik həyatımızın bütün sahələrinə daxil edilməsidir. Xırdalan şəhəri Heydər Əliyev parkında kitab günü ilə oxu günü ilə əlaqədar olaraq kitab sərgisi keçirilir. Biz də buradakı kitablarla tanış olduq və hamısında çox gözəl romanlar, əsərlər var. Xüsusilə də oğlum dinozavrları sevdiyi üçün ona uyğun kitab da seçdi. Azərbaycanda kitab oxuyan insanların sayını çox olduğunu fikirləşmirdim. Amma bura gələndə həqiqətən kitab sevən insanların çox olduğunu gördüm. Həqiqətən də çox mənasız idi. Sevindirdi. Həm xoşbəxtəm ki, insanlar kitab oxumağa bu qədər həvəslidir. Onu da qeyd edək ki, bu festival hər il aprelin 23-də Respublikanın müxtəlif şəhər və rayonlarında Ümumdünya Kitab və Müəlliflik Hüququ Günü münasibəti ilə təşkil olunur. Çərkəz Quliyev, Rıza Fəttahov, Səhər Çağı. Bəli, çox gözəl bir tədbir idi və düşünürəm ki, bu, belə tədbirləri ildə bir dəfə əlbəttə ki, bilirik ki, bir neçə hansı ki tanınmış kitab mağazalar var, onlar şəbəkələr, tez-tez belə sərgilər, kitab sərgiləri keçirdirlər və biz də orada iştirak edirik. Amma belə tədbirlərin ümumiyyətlə sayını daha da çoxaltmaq lazımdır ki, uşaqlarımızda kitaba olan marağı, sevgini daha da artıraq. Dəyərli izləyicilər, keçən proqramımızda Ağdamda iki məscidin bərpa olunması ilə bağlı xəbər paylaşmışdıq. Deməli, Cümə və Qiyaslı məscidlərinin bərpa olunacağı ilə bağlı bir xəbərimiz var idi. Bu xəbər Əl-Cəzairin Əl-Hərir portalında da yayımlanıb. Ərəb dili oxucuların diqqətinə çatdırılıb ki, bu məlumatı Azərbaycan Mədəniyyət Nazirliyinin rəsmisi Azad Cəfərli Qarabağın və Şərqi Zəngəzurun memarlıq irsi, bərpa, qorunma və istifadə problemləri mövzusunda beynəlxalq elmi konfransda çıxışı zamanı verib. Xəbərdə bildirilib ki, Nazirliyin nümayəndəsi azad olunan ərazilərdə 706-sı dövlət qeydiyyatında olmaqla 2600-dən çox tarixi memarlıq və mədəniyyət abidəsinin, o cümlədən dünya əhəmiyyətli irs nümunələrinin olduğunu deyib. Yaxın zamanlarda Ağdamın Cümə və Qiyaslı məscidlərinin bərpasına başlanılacaq. Bir daha sabahınız xeyir olsun. Dəyərli izləyicilər, səhər çağına baxırsınız. Artıq saatlarımız 09:07-ni göstərir. Proqramımızın ikinci hissəsindəyik. Biz elə əvvəldə də qeyd etmişdik ki, bugün daha çox Şuşada keçirilən qurultaydan danışacağıq. Xaricdə yaşayan azərbaycanlıların qurultayından və bugün elə həmin soydaşlarımızdan studiyamızda qonaqlar olacaq. Artıq qonaqlarımızdan ikisi buradadılar, bizimlədilər və elə bir efir başlamamışdan öncə də biz onlar
insanlarla bir xeyli söhbətləşdik. Çox maraqlı insanlardılar. İstəyərdim ki, onları sizə təqdim edeyim. Leyla xanım Kiyani, İsveç Krallığı Loma Bələdiyyəsinin Sosial Təminatı və Əmək Məşğulluğu Şöbəsinin rəisi, Skona vilayəti üzrə Sosial Məşğulluq İnspektoru. Kifayət qədər ciddi işlə məşğulsuz Leyla xanım İsveçdə və Fərid bəy Abbasov, Azərbaycan-İtaliya Birliyinin sədri, xoş gəlmisiniz. Maraqlıdır, sizi yaxından tanımaq istəyərdik. Leyla xanım, ilə sizdən başlayaq. Öncəliklə təşəkkür edirəm. Sizi bura dəvət etdiyinizə görə çox sağ olun. Özümü təqdim edim. 35 ildir İsveç krallığında yaşayıram. Ailəmlə birlikdə. İki evladım var, bir nəvəm var. Bu ölkəyə 35 il əvvəl inteqrasiya etmişəm. Asimilasiya etməmişəm. İnteqrasiya ilə asimilasiyanın fərqini bilənlər yəqin ki, bilir ki, bu çox mühümdür. Asimilasiya etməmək, öz adət, ənənələri və gələcəkləri, genəllikləri ölkədə, yaşadığın ölkədə saxlamaq. Milli mənsubiyyətini qorumaq. Bəli, milli mənsubiyyətini qorumaq, kimliyini qorumaq və onunla fəxr etmək, Azərbaycanlı olmaqla fəxr etmək çox mühümdür bizim üçün ki, mən də bunu qürurlə söyləyə bilərəm ki, elə o adımlarla da getmişəm. Amma eyni zamanda da təbii ki, yaşadığım ölkədə bu uzun müddətdə o ölkənin ictimai işində fəal olmuşam. İki ali təhsil bitirmişəm İsveçdə və son 22, həyatımın son 22 ilini dövlət qulluğunda çalışmışam. Çox zaman deyərlər ki, qadınların kariyera qurmasında biraz əngəllər olur. Amma mən sizə söyləyim ki, İsveç kimi bir ölkədə əngəl yoxdur. Təhsil alsan, yardım edirlər, kömək edirlər. Bir də bacarığınla. Yaşıl işıqlar yanır. Bəli, yaşıl işıqlar hər zaman yanır və mən də o yaşıl işığın yanmasından, özümün təcrübəmlə, bacarığımdan və təhsilimlə və istəyimlə irəli gələrək adım-adım getmişəm. İsveçin siyasi aləmində də varam. Sosial Demokrat Partiyasının fəallarındanam. Bu il bizdə seçkilər olacaq. Parlament seçkiləri, ümumi seçkilər olacaq və məntəqə üzrə seçki dairəsində sədri olacağam. Keçən dönəmdə də işləmişəm bu seçkilərdə. Hətta Avropa seçkilərində də olmuşam. Yəni, təkcə İxtisas olaraq deyil, eyni zamanda ictimai fəaliyyətim də var İsveç cəmiyyəsində. Amma bununla yanaşı, eyni zamanda təbii ki, Azərbaycanlı olduğumuz üçün, vətən üçün ürəyimiz döyündüyü üçün, qürurlu olduğumuz üçün, hər zaman ölkəmizi təmsil edən bir... Təəssübünü çəkdiyiniz bəli, üçün əlbəttə ki. Eyni zamanda da bu, deyərlər, ambasadörlər, yəni səfirlər. Biz sanki o səfirlərik. Və o misyanı ölkəmizi, mən deyərdim ki, fəxrlə, qürurlə təmsil edirik. Müxtəlif diaspora işi ilə mən artıq elə ora köçəndən. Köçəndə təbii ki, Azərbaycandan adam çox az idi. Son dönəmlərdə, 2000-ci, 2005-ci illərdə daha çox Azərbaycandan köç oldu, gəldilər və cəmiyyətlərin yaranması, inkişaf etməsi sanki bir start oldu. O dönəmlərdə də Dövlət Komitəsinin, Heydər Əliyevin təşəbbüsü ilə Dövlət Komitəsinin yaradılması da buna bir təkan oldu. Və yəni, insanların bir yerdə cəmlənməsi, təşkilatlanması, müxtəlif tədbirlərin görülməsi, Azərbaycan tarixini, mədəniyyətini, həqiqətlərini, Xocalı soyqırımı kimi ağır bir o fəlakəti, ictimaiyyəti çatdırmaq bizim ən yüksək missiyamız oldu. Və mən deyərdim ki, bunu biz çox böyük fəxrlə, gözəl şəkildə yerinə yetiririk. Təşkilatlanma işi təbii ki, çoxalır. Diaspora fəaliyyətindən artıq lobiçilik fəaliyyətinə keçid almaq doğrudur və mən daha çox lobiçilik fəaliyyəti ilə məşğul olurum. Şuşada keçirilən qurultayda da cənab prezidentimizin dediyi, ondan sonra komitənin sədri Fuad Muradovun hesaba çıxışında da eyni sözlər səsləndirildi ki, biz artıq yaşadığımız ölkələrdə, dövlət qurumlarında, digər sahələrdə çalışıb, orada da bir sıra işlərimizi görüb və gördüyümüz işləri bir körpü yaratmalıyıq Azərbaycanla. Əməkdaşlıqlar qurmaq. Təbii ki, müxtəlif böyük bir projelərin altına qol çəkməliyik, imza atmalıyıq ki, mən də o projelərlə gəlmişəm. İnşallah ki, projelərimiz yavaş-yavaş həyata keçəcək və adımlarla, iri adımlarla gedəcəyik.
Çox gözəl, Leyla xanım, biz də sizinlə fəxr edirik. Əlbəttə ki, bizim həm yerlərimizin xaricdə bax belə gözəl təmsil olunmaqları, ciddi gözəl işlərlə məşğul olmaqları hər zaman bizi qürurlandırır. Xaricdə yaşamaq nə qədər çətindirsə, sizin böyük bir missiyanız var. Elə Fərid bəy də İtaliyada bax bu işlə mötəbər işlə məşğuldur. Fərid bəy, siz də biraz danışardınız öz fəaliyyətinizdən. Daha sonra keçəcəyi qurultay haqqında danışaq, təəssüratlarınızı eşitmək xoş olacaq. Fərid Abbasov, mən İtaliyanın Roma şəhərində yaşayıram artıq 12 ildir və İtaliyada 2 ali təhsil almışam. Bir təhsilimi bitirdikdən sonra müxtəlif qurumlarda, BMT kimi qurumlarda təcrübə proqramlarında iştirak eləmişəm və Azərbaycan-İtaliya Gənclər Asosiasiyasını təsis eləmişəm mən 9 il bundan qabaq. Və 2019-cu ildə Diaspora Komitəsi tərəfindən və orada yaşanan icma tərəfindən Roma üzrə əlaqələndirici seçildim. Və son 2-3 ildə artıq mən Azərbaycan-İtaliya Birliyinin sədriyəm. Biz də həmçinin öz növbəmizdə İtaliyada yaşayan azərbaycanlılar olaraq müxtəlif növ tədbirlər Azərbaycan həqiqətlərini, Qarabağ həqiqətlərini İtaliya istimaiyyətinə çatdırmaq, Xocalı soyqırımından bağlı müxtəlif növ məlumatlarınızı aksiyalar, istər İtaliyanın parlamenti qarşısında, istərsə İtaliyanın müxtəlif şəhərlərində hər il silsilə tədbirlər həyata keçiririk. Və qurultayda da qeyd olunduğu kimi bizim əsas vəzifələrimizdən biri də daha çox kütləvi informasiya vasitələri ilə oradakı olan ictimaiyyəti məlumatlandırmaq. Bildiyiniz kimi, İtaliyada da çoxlu sayda belə deyək, ermənilər yaşayırlar və biz onlar bu münaqişəni çalışırdılar ki, müxtəlif zəmində təqdim eləsinlər ictimaiyyəti, əsas da dini zəmində. Çünki bilirsiniz, İtaliya katoliklərin əsas mərkəzlərindən biridir və münaqişəni dini zəmində təqdim eləməyə çalışır. Həssas nöqtələrdən istifadə edərək orada əlbəttə ki, öz yalanlarını yaymağa cəhd edirlər. Erməni propagandasını, yalanlarını. Biz həmişə çalışmışıq ki, bunun qarşısını alaq, istər belə deyək, sosial şəbəkələr vasitəsilə, istər kütləvi informasiya vasitələri ilə. Müxtəlif universitetlərdə Azərbaycan günləri həyata keçirmişik. 9-10 ildir ki, artıq biz diaspora fəaliyyətində məşğul oluruq və 2019-cu ildə, 2020-ci ildə mən diaspora fəaliyyətinə görə medalla tərtif olundum. Və mən ilk dəfə idi ki, Şuşaya gedirdim, qurultaya qatılırdım. Leyla xanımdı deyəsən, ilk səfər idi. Necə idi Şuşa, necə təsir bağışladı sizə? Leyla xanım, buyurun. İlk öncə oradan başlayaq ki, bu zəfər yolu adlandırdıqları yol, o yolla getmək artıq çox qəribə bir hissləri oyatdı. Bilirsiniz, sözlə demək mümkün deyil. Əvvəla bir il ərzində bu yolu çəkmək özü böyük bir işdir. Sonra biz yol boyu yaxınlaşdıqca, artıq Şuşaya yaxınlaşdıqca avtobusun şoförü də bizə biraz izah verirdi. Bilirsiniz, o Şuşanın alınması, bizim şanlı ordumuz. Necə? Sıldırımlı qayalardan dırmaşaraq bəli. O qayaları bizə göstərəndə insanın tükləri biz-biz olur. Fikirləşirsən ki, bunu necə çıxa bilərlər? Sən bir o şücaətə bax. Sonradan qəhrəmanlığa həqiqətən bizim şəhidlərimizin, qazilərimizin qarşısında baş əyirəm. Yəni, deyəcək bir söz, onu necə tərənnüm etmək, onu necə dilə gətirmək qeyri-mümkün bir şeydir. Onu sən hiss eləməlisən, orada olmalısan, o havanı udmalısan, onu görməlisən və duymalısan ki, o hissləri yaşaya biləsən. Mən sözün düzü çox qürur duyuram ki, seçilmişlər arasındaydım, həqiqətən. Yəni, və arzu edirəm ki, hər kəs, kimin ki ürəyində var Şuşanı görmək, mən həqiqətən arzu edirəm ki, hər kəs bir gün gedib o Şuşanı görsün. Çox möhtəşəm idi. Artıq istədiyimiz vaxtı gedə bilirik Şuşaya, bu da böyük bir xoşbəxtlikdir. Əlbəttə, düzdür, indi bərpa işləri gedir və şəhər yarı dağıdılmış vəziyyətdədir. Amma mənə o xoşbəxtlik nəsib oldu. Mən əvvəlcə biraz özüm piyada o küçələri getdim və o hissləri aldım. Baxmayaraq ki, mən heç vaxt Şuşada olmamışam, Şuşalı deyiləm. Amma mən sizə deyim ki, təsəvvürümə gətirəm ki, Şuşalı olan bir insan bir gün ora gedəndə o hansı hissləri keçirir? Yəqin ki, 10 qat, 100 qat o hissləri keçirəcək. Hələ mən
Şuşalı olmaya-olmaya. Amma bir Azərbaycan vətəndaşı ola-ola o hissləri... Şuşa onsuz da hamımızın, elə bir nöqtəsidir. Siz ora gedəndə elə Şuşalı olduğunuzu hiss edirsiniz ki, bizim kökümüz, bizim tariximiz elə, necə deyirlər, mədəniyyət beşiğimizdir ora. Ona görə də hamı Şuşalıdır bugün. Artıq kimsə deyə bilməz, mən Şuşalı deyiləm və yaxud da, yəni hamımız Şuşalıyıq. Hamımız Şuşalıyıq, hamımız Ağdamlıyıq, hamımız Füzuliliyik, hamımız Laçınlıyıq, Kəlbəcərliyik, elədir. Və yol boyu o düşüncələrdən çəkilə bilmirsən. Eyni zamanda da bu 44 günlük müharibədə bizim ordumuzun o şücayətini fəxrimizdir. Mən yenə deyirəm, Allah qəni-qəni rəhmət eləsin bizim şəhidlərimizə və qazilərimizə Allahdan uzun ömür diləyirəm. Çünki onlar bizə bu sevinci yaşadıblar. Bizə bu xoşbəxtliyi yaşadıblar. Biz oralara yenidən qayıtdıq. Şuşa, biz sənə gəldik. O gözəl sözləri hər dəfə, bilirsiniz, o 44 günlük müharibə dövründə biz xaricdə yaşayan azərbaycanlılar da nə qədər həyəcan keçirdik. Prezidentin o Twitterində hamı gözləyir ki, bugün hansı rayon boşalacaq, bugün hansı rayonu elan edəcək. Onun o dəmir yumruq deyir ki, mən dedim, bu oldu. Şuşa, sən azadsan və yaxud Füzuli, sən azadsan. O hissləri, mən bilirəm ki, burada da o hissləri, amma biz xaricdə yaşayan azərbaycanlılar bəlkə 10 qat, 20 qat sizdən çox onu hiss etmişik. Çünki uzaqdayıq, amma qəlbimiz hər zaman Azərbaycandadır. Əminik, belədir, Leyla xanım. Elə 44 günlük savaşımız müddətində də bizim xaricdə yaşayan azərbaycanlılarımızın dəstəyi çox önəmli idi. Əlbəttə ki, orada biz özümüz də buradan paylaşımlar eləyirdik, amma sizin dünya ictimaiyyətinə çatdırdığınız mesajlar, onlar cənab prezident İlham Əliyev də öz çıxışında qeyd etdi ki, çox önəmli yer, mühüm bir əhəmiyyət daşıyır bizim azərbaycanlıların, xaricdə yaşayan azərbaycanlıların fəaliyyəti həmin 44 günlük müharibə dövründə. Çünki sizin bayaq da qeyd etdiyiniz kimi, orada çoxlu erməni lobbiləri var və onlar kifayət qədər illərdir bu yalan informasiyalarla artıq doydurublar ictimaiyyətləri, cəmiyyətləri və indi o həqiqətləri onlara anlatmaq əlbəttə çətindir və bu misiyanı da siz həyata keçirdiniz və elə ona görə də bugün 5-ci qurultayda Şuşada oldunuz, Leyla xanım. Fərid bəy, sizin təəssüratlarınızı eşidək Şuşa ilə bağlı. Mən də ilk dəfə Şuşada olurdum. Elə zəfər yolunu belə deyək, orada elan edərdik ki, biz artıq işğaldan azad olunmuş torpaqlara daxil oluruq və o hisslər artıq çox belə yüksək hisslər, duyğular yaşadıq biz orada. Təbii ki, bu böyük bir tarixi hadisədir, qurultayın, 5-ci qurultayın Şuşada olması. Orada mühüm mesajlar verildi cənab prezident tərəfindən və diaspora nümayəndələrinə, diaspora təşkilatlarına müəyyən vəzifələr, öhdəliklər qoyuldu. Təbii ki, biz çalışacaq ki, bu öhdəliklərin, bu vəzifələrin üstündən layiqincə gəlməyə çalışaq. Əsas məsələ də burada qeyd olundu ki, qurultayda post-müharibə dövründə bildiyiniz kimi Qarabağın dirçəlməsi ilə bağlı, bərpası ilə bağlı müəyyən orada işlər davam edir. Diasporanın burada nə kimi fəaliyyəti ola bilər, nə kimi dəstəyi ola bilər. Bununla bağlı panel müzakirələr oldu. Bundan əlavə orada minalanmış ərazilərimizin hələ də xəritələrinin bizə təqdim olunmayıbdır. Biz bununla bağlı müəyyən bizim orada demək olar ki, bütün tarixi abidələrimiz, məsidlərimiz ekologiya orada məhv edilib. Bəli, məhv edilibdir və buna bir növ beynəlxalq təşkilatlar, başda UNESCO olmaqla laqeyd yanaşırlar, müəyyən orada siyahi alınmalar aparılmır. Biz bunu mütləq Avropada yaşayan, dünyada yaşayan azərbaycanlılar olaraq həmişə diqqətdə mərkəzdə saxlamalıyıq, ictimaiyyəti məlumatlandırmalıyıq. Eyni zamanda kütləvi informasiya vasitələrindən artıq daha aktiv fəaliyyət göstərməliyik. Bildiyiniz kimi erməni yalanları daim davam edir. Elə bildiyiniz kimi bu yaxınlarda Xan kəndində qazın verilməməsindən bağlı o qədər, belə deyək də, şişirdilmiş yalanlar yayırdılar müəyyən mətbuatdan bağlı. Ona görə biz, cənab prezident də dediyi kimi, biz mütləq çalışmalıyıq ki, bu Qarabağ həqiqətlərini ictimaiyyətə, Avropa ictimaiyyətinə, dünya ictimaiyyətinə... İnformasiya müharibəsi hələ davam edir. Bəli, bizim işimiz hələ daha, görəsi işimiz çoxdur bununla bağlı. Təbii ki, mən də Leyla xanım kimi... Bütün hər kəsə arzulayıram, şu an mütləq gedib gəlsinlər, görsünlər. Orada bərpa işləri artıq gedir və orada olan, belə deyək də, biz həmişə mətbuatdan və yaxud da ki, müəyyən
kitablardan oxuyurduq, görürdük. Amma ki, orada olub oranı görmək gözüyle daha fərqli duyğulardır. Daha, belə deyək də, insan daha fərqli hisslər yaşayır. Və orada bizim, təbii ki, mən də öz növbəmdə bütün şəhid olan əsgərlərimizin qarşısında baş əyirəm onlara. Ruhu şad olsun deyirəm, qazilərimizə Allah şəfa versin deyirəm. Təbii ki, onların o qəhrəmanlığı, o şücayəti nəyə desəz dəyərdir. Yəni, izah olunmazdı onların qəhrəmanlığı, bəli. Və biz də öz növbəmizdə dünyada yaşayan azərbaycanlılar olaraq çalışacağıq ki, bütün bu məlumatları, informasiyaları oradakı ictimaiyyətə çatdıraq. Bax, elə ilk növbədə ondan başlamaq olar ki, əvvəl necə idi bu işğaldan azad olunmuş torpaqlarımız? Yəni, işğal dönəmində orada hansı vəhşiliklər törədilmişdi və indi görülən işləri, yəni torpağın əsl sahibləri elə bundan bəlli olur. Yəni, əgər bu sənindirsə, bu vəziyyətdə niyə saxlamışdın, yəni bu vəziyyətdə niyə gətirmişdin bu torpaqları? Ağaclarına qədər, flora və faunası tamamilə məhv edilib o yerlərin. Amma əlbəttə ki, əsl sahibləri artıq torpaqdadır. Torpaq özü də bunu hiss eləyir. Yəqin ki, Leyla xanım, siz o torpaqda gəzdikcə, elə bir ki, mən getməmişəm hələ mən Şuşaya, amma mən orada olan insanların üzünə baxanda, şəkillərə baxanda artıq hiss edirəm ki, tamam başqa olur orada, elə bir ki, insanların çöhrəsi də dəyişir. Tam doğrudur, tam doğrudur. Mən özüm də o hissləri, adicə səhər tezlənən biz oyananda o quşların cəhcəhi də başqa cür adam qulağına gəlir. Sanki bir sevinç musiqisi kimi qulağında səslənir. Havası, abi havası çox gözəl, havası çox gözəl. Orada bu saat bizim əsgərlərimiz, ordumuz var. Çünkü bilirsiniz, hələ də bağlı zonada, eyni zamanda. Ama mühafizə olunmalıdır, bəli. Təbii ki, amma hələ ki, orada yaşayış olmasa da bərpa işləri gedir. Hər küçəsində keçdikcə, mən sözün düzü küçələrini qarış-qarış gəzdim. Mənə yardım etdilər və mən qarış-qarış gəzdim, göstərdilər, sağ olsunlar. Bülbülün ev muzeyinə yaxınlaşdıq. Düzdür, axşam idi, bağlı idi. Sonradan qayıdıb getmək kimi imkan olmasa da, dağıdılmış yerləri də gəzdik, baxdıq. Cıdır düzündə olduq, Vaqifin məqbərəsində olduq, Şuşa qalasında olduq. Mən o hissləri bilmirəm sizə necə çatdırım. Yəni, siz gəri özünüz orada olasınız ki, həqiqətən onu anlayasınız. O qədər möhtəşəm bir hissdir ki, düşünürsən ki, burada mənim əsgərim olub. Burada onu alıb, burada döyüşlər gedib, burada canlar qoyulubdur, amma torpaq bizə qayıdıb. Çiçəklər də artıq sanki gülürdü. Mən sosial şəbəkədə paylaşdım biraz şəkillərdən, ağacların şəklini və yazdım orada ki, Şuşa sən bizimsən və səni sahiblərini, bu ağaclar belə çiçəklənib sahiblərini gözləyirlər. Çox gözəl şəhərlər gəldi. O qədər Şuşalı var ki, arzusundadır, getmək istəyirlər. Mən hamısını arzu edirəm sizlə qarşıq olaraq. Hamınızı arzu edirəm ki, bir gün onları görəsiniz. O şərait də yaradılacaq. Bildiyim qədər də Şuşa da, digər rayonlar da birbaşa Cənab Prezidentin də nəzarətindədir və çox istəyirlər ki, bu bərpa işləri sürətlə getsin. Mən sizə deyim ki, elə bu zəfər yolunu ki, çəkiblər, güzgü kimi yol, lap Avropa yolundan da daha gözəl çəkilibdir. Onun özü ilə nəyə desən dəyər. Artıq geliş-gəliş də daha rahat olacaq. Birazdan orada yaşayış yavaş-yavaş bərpa olunacaq. İnsanlar öz evlərinə köçəcəklər. Əlbəttə ki, bunlar da inanır ki, bu qədər qısa müddətdə bu işlər görülübsə, artıq ora köçmək prosesi də tezliklə baş tutacaq. Yəni, buna əminik. Leyla xanım, yəqin ki, siz yenə qayıtmaq istəyəcəksiniz. Şuşa elə bir yerdir ki, ora gedənlər yenə də getmək istəyirlər. Mən mütləq qayıdacağım. Bir kiçik bir şaxəni keçmək istəyirəm. Orada mən uzaqdan, qaranlıqda dayandım, uzaqdan Xan kəndini çəkdim. Paylaşacaqdım onu sosial şəbəkədə. Sonra birdən fikirləşdim ki, mən orada bir səhvə yol vermişəm. Deyir ki, insanın ağlında olan gələr dilinə gələr. Şuşa demək əvəzinə Laçın demişəm. Deyirəm ki, mən Laçındayam, bax orada uzaqda görünən də Xan kəndidir. Sonra o klipi yaymadım, fikirləşdim ki, yaxın bir rəfiqəm baxdı klipə, deyir ki, bilirsən, bir gün qismət olacaq, sən bu sözü yenə də deyəcəksən, deyəcəksən ki, mən Laçındayam. İndi inşallah ki, bir gün o da olar. Bir gün Xan kəndinə də gedərik, uzaqdan o işıqları görürdük, içimiz ağrıyırdı, amma
Bir gün o da olacaq. Əlbəttə, bütün torpaqlarımıza gedəcəyik. Tezliklə eyni quruculuq, necə deyilə, bərpa işləri. Laçında da, digər Ağdamda artıq biraz əvvəl məlumat verdik ki, artıq iki məscidin bərpasına başlanılıb. Ərəbistan saytlar da bununla bağlı, portallarda məlumat yayıblar. Və əlbəttə ki, bax elə, bizim indi bundan sonra sizin gedəcəyiniz İsveçdə, İtaliyada, bu ölkələrdə də Azərbaycan həqiqətlərini yaymaq, bax bu, burada görülən quruculuq işlərini, yenidən qurma işlərini paylaşmaq artıq yenə də düşünürəm ki, sizin missiyalarınızdan biridir. Bizim studiyamızda biraz əvvəl, yəqin siz də eşitdiniz, Azərbaycan əməkdar artisti, Dövlət Televiziyasının salisti Anar Şuşalı studiyamızın musiqili qonağıdır. Anar bəy, buyurun, gözəl ifanızı eşidək. Sizə təşəkkür edirik. Yenə sizi gözləyirik Azərbaycanda, Şuşada, Laçında, Xankəndində. İnşallah orada keçiriləcək tədbirlərdə iştirak edəsiniz və bizim proqramımıza qonaq gələsiniz. Çox sağ olun. Sizə uğurlar arzuluyuruq, can sağlığı arzuluyuruq. Buyurun, Anar bəy, nə eşidəcəyik sizdən? Şuşa əsərini eşidəcəyik. Şuşa, nə gözəl, nə gözəl. Buyurun. Sağ olun. Nə gözəlsən, Şuşa.
Sabahınız xeyir olsun bir daha dəyərli izləyicilər. Çox gözəl qonaqlarımız biraz əvvəl studiyamızdaydılar. Azərbaycan-İtaliya Birliyinin sədri Fərid Abbasov və İsveç Krallığı Loma Bələdiyyəsinin Sosial Təminat və Əmək Məşğulu Şöbəsinin rəisi Skone vilayəti üzrə Sosial Məşğulu İnspektoru Leyla xanım Kiyani studiyamızın qonaqlarıydı. Biz onlarla Şuşada keçirilən xaricdə yaşayan azərbaycanlıların 5-ci qurultayı haqqında danışdıq, təəssüratlarını bölüşdülər və Anar bəyin ifasında çox gözəl Şuşan mahnısını dinlədik. Proqramımız yenə də maraqlı məlumatlarla davam eləyir. Qeyd eləyər ki, Bakı təhsil kompleksində gözəl bir sərgi keçirilib. Nərimanov rayon mərkəzi kitabxanasının təşkilatçılığı ilə səyyar kitab sərgisi keçirilib. Bakı Modern Təhsil Kompleksində təşkil olunan tədbirin keçirilməsində əsas məqsəd şagirdlərə və gənclərə mütailə marağının artırılması da əməkdaşımız Nərmin Qocayeva da həmin tədbirdə iştirak edib. Gəlin, birlikdə izləyək. Bakı Modern Təhsil Kompleksində Ümumdünya Kitab və Müəlliflik Hüququ Günü münasibəti ilə səyyar kitab sərgisi keçirilib. Nərimanov rayon mərkəzi kitabxanasının təşkilatçılığı ilə baş tutan tədbirdə son dövrdə nəşr edilən uşaq ədəbiyyatına aid kitablar nümayiş olunub. Bildiyiniz kimi, Beynəlxalq Kitab və Müəllif Hüquqları günüdür. Bununla əlaqədar bizim məktəbin tərkibində, ümumiyyətlə, kompleksimizin daxilində belə bir tədbir keçirilir, yəni kitabxananın təşəbbüsü ilə. Və biz ilk növbədə təbii ki, ən önəmli hansı faktoru götürürük? Uşaqlar mütləq mütaliə eləməlidirlər. Bizim məktəbin uşaqları xoşlayırlar kitabı, səhnəciklər qururlar, dünya ədəbiyyatını oxuyurlar, klassiklərlə tanışdılar və bu təbii ki, onların ümumiyyətlə dünya görüşünə böyük bir təsir göstərir. Sərgidə Azərbaycan, Rus, İngilis dillərində olmaqla minə yaxın kitab oxuculara təqdim olunub. Keçirdiyimiz səyyar kitab sərgisində ümidvarıq ki, uşaqların mütaliəsinə tövbə vermiş olacağıq. Eyni zamanda bugünlə əlaqədar olaraq şagirdlərimiz üçün 3 nağıl qəhrəmanı obrazlaşdırılmış şəkildə çıxış edəcək. Bunlara misal olaraq Dıq-dıq xanım, Alisa və Qırmızı papaq bizim ən çox uşaqlarımızın mütaliə zamanı sevdiyi qəhrəmanlardandır. Kitab, bilik xəzinəsi və idrak mənbəyidir. Bu cür sərgilərin keçirilməsində əsas məqsəd gənc oxucuların dünya görüşünü zənginləşdirmək, şagirdlərdə isə mütaliəyə olan marağı artırmaqdır. Nərmin Qocayeva, Emin Tağıyev, Səhər Çağı. Thank you.
Bəli, dəyərli izləyicilər, sabahınız xeyir olsun. Bax, mən proqrama gözəl bir çiçəklə başlayıram, xarı bülbül çiçəyi ilə, yəni davam edirəm daha doğrusu. O qədər həyəcanlandım ki, xarı bülbülü görəndə studiyamızda zəfər qoxulu xarı bülbülümüz bugün bizim studiyamıza gəlib çıxıb və qonağımı təqdim eləmək istəyərdim. Zirə gülçülüyün çox sevdiyimiz əməkdaşı, bitki üzrə mütəxəssis Rufan Əmiraslanov studiyamızın qonağıdır və biz bugün xarı bülbüldən danışacağıq. Yəqin ki, hamı istəyər ki, evində bu gül açsın, qulluq eləsin. Rufan müəllim, xoş gördük əvvəlcə sizi. Salam, xoş gördük. Belə gözəl bir gündə, həftənin birinci günüdür, Ramazan ayıdır. Və şənbə günü, ondan əvvəlki gün biz gözəl bir tədbirə ev sahibliyi elədik Şuşada. Azərbaycanlılar gəldilər dünyanın hər yerindən və onlar da orada xarı bülbülü gördülər. Artıq aprel-iyun aylarında xarı bülbül formalaşma dövrüdür, bəli. Yetişir, bax elə burada da görürük ki, balaca-balaca tumurcuqlardır. İstəyirsiniz, siz danışın xarı bülbüldən. Təbii ki, ümumiyyətlə, Qarabağ deyəndə, Şuşa deyəndə, birinci güllərdən xarı bülbül. Bu bizim simvolumuzdur və gələcəkdə də biz fikirləşirik ki, xarı bülbül hər bir evdə olsa daha gözəl olar. Onun üzərində işlər aparırıq. Nə gözəl. Düzdür, əsas bu xarı bülbül Qafqaz sıra dağlarında, relieflərdə böyüyəndə, əsasən Cıdır düzündə sərinlik sevən bitkidir. Evdə saxlamaq üçün mütləq dərəcədə sərin yeri olmalıdır. Bir də yalnız qara torpaqda, yəni torf yox, qara torpaqda əkməyiniz tövsiyə olunur. İldə bir dəfə gül açır, deməli vegetasiya dövrü fevral ayından formalaşır, iyul ayına qədəm davam eləyir. Və uzunluğunda da fikir versiniz, bu çubuğun uzunluğu qalxır 40-50 santiyə qədər və güllər üstündə 10 ədəd ola bilər. Nadir hallarda 12 ədəd olur. Mən bunu hal-hazırda göstərəcəm sizə ki, bunun kök sistemi kartof sayağıdır. Yəni kartof sayağı olduğu bitkilər suyu az sevər. Çox su tökmək lazım deyil. Bəli, bəli, bəli. Bax, görürsünüz, qara torpaqdadır, zəngin qara torpaqda və yalnız bunun kök sistemini göstərmək istəyirəm. Belə olanda zərər dəymir ki, gülə? Heç bir zərər yoxdur, çünki bu kartof sayağı olan bitki torpağını dəyişmək olar. Artıq göründü orada balaca kartofları oxşayan köklər görsənir. Hətta görürsünüz, burada kartof belə olduğuna görə formalaşma baş verir. Kameramız göstərə bilir. Gəlin, bu tərəfdən tutaq, bax, belə buradan tutaq, bu kamera göstərsin. Buradakı kartofu, baxın, kökündə kartoflar var. Yəni, bu bitkinin kökü belədir. Tamamilə doğrudur, yəni bunun görkəmi budur. Sadəcə olaraq, iyul ayına qədəm davam edir. İyul ayından sonra bitki tam olaraq vegetasiya dövrü dayanır. Kartof sayağı qalır torpağın altında, bir də yenidən fevral ayında gələn üzrə formalaşır. Amma biz bunun üzərində təcrübə aparırıq və gələcəkdə planlaşdırıq ki, hər bir evdə görməyə şad olaraq, yəni ildə iki dəfə gül açmağa çalışırıq ki, eləyək. Mütləq bunu etmək lazımdır. Çünki xarı bülbül elə bir güldür ki, bunu çalışıb çoxaltmalıyıq. Mütləq, mütləq şəkildə. Kökü kəsilməkdə, hətta bəzən düşünürsək ki, kökü kəsilməkdə olan güllərdəndir, nadir bitkilərdəndir. Tamamdır, o qırmızı kitaba düşən bitkilərdən biridir. Düzdür, bir dəqiqə hal-hazırda biz bunun satışından təbliğ eləmirik. Çünki satışda yoxdur. Sadəcə olaraq biz bunu artırma üsulunu axtarırıq ki, üzərində işlər gedir. Bunları haradan gətirmişsiniz? Bu elə o zonadan gəlibdir. Əvvəl mənə kartof sayağı gəlmişdi və onun üzərində işlər apara-apara becərmişəm, yetişdirmişəm. Bunun da indi üzərində laborator işlərində aparam ki, variqatlı növ eləsəm, gələcəkdə ildə iki dəfə gül açar və evdə də qala bilər. Xarı bülbül ümumiyyətlə dünyanın hansısa bir ölkəsində var, başqa bir yerdə? Əslində, xarı bülbül orxideya ailəsinə aiddir, cinsinə aiddir. Xarı bülbülün elmi adı Ofiristi. Ofiristi də Yunan dilində qaş deməkdir. Və yalnız Qarabağ zonasında böyüyən Ofirist Kafqazistir. Yəni, bu dünyanın heç bir yerində böyümür. Çünki Ofiristin növləri də 42 cinsə bölünür. Yəni, növlərinə bölünür. Ona görə iminli Qarabağ zonasında böyüyən xarı bülbül fərqli olur. Həm gülün böyüyündə, həm növündə, həm də istəsəm quruluşunda fərqlənir. Amma belə Türkiyədə, Yunanistanda da bitir xarı bülbüllər, amma bu növdən bitmir. İnanmıram onlarda da belə bizimki kimi bülbüllə gülün qovuşması. Düzdür, seçilmir, tamamilə doğru, amma burada əks olunub, göstərilib, fikirversiz quruluşu və bu gözəlliyi özünə əks etdirir. Bəli, bax, indi elə bu xarı bülbül doğrudan da bizim zəfərimizin rəmzidir. Artıq rəssamlar, necə deyələr, dizaynerlər, hər yerdə bu xarı bülbülün motivlərindən, necə deyələr, gözəlliyindən istifadə edirlər. Bax, belə gözəl, necə deyələr,
görkəminə olaraq bəzək əşyaları hazırlayırlar. Paltarların üzərində, kəlağayların üzərində artıq xarı bülbüllərdə görmək olur. Çox gözəl bir ənənədir və tezliklə də artıq görürük ki, Rufan müəllimgil üzərində çalışırlar. Xarı bülbül artıq evlərimizdə də olacaq. İnşallah, özümüz qulluq eləyəcəyik xarı bülbülə. İndi biz burada studiyamızda sizinlə birlikdə bunu əkəcəyik xarı bülbülü. Yenidən biz qablaşdıracağıq. Yəni burada heç bir qorxulu yoxdur. Çünki bu soğan sayığı olduğuna görə, kartof sayığı olduğuna görə daha doğrusu yenidən əkmək olar. Bax bu gün nəyi sevmir? Buna bu bitki birbaşa günəşlə şüalarını sevmir. İsti günəşi sevmir. Yəni 18 dərəcədə bitki özünü yumrasız eləyir. 12-18 dərəcə şərait yaratmaq lazımdır. Suyu az vermək və havalandırmaq şərti ilə. Havalandırmaq yəni mütləq. Çünki bu dağlıqda böyüyür. Dağlıqda da daimi hava dağ gülüdür. Ona görə ev şəraitində bitkidə hava çatmasa, düzgün sulanmasa və düzgün iqlimdə yerləşdirməsəz tələf olmağa doğru gedə bilər. İndi biz bunun yəni dibinə də başqa əlavə heç bir şey ehtiyac yoxdur. Yalnız qara torpaqda. Çünki bu kartof sayığı bitkilərdə elə qidalandırıcıya çox da ehtiyac olmur. Torpağın zəngin olduğu kifayət eləyir. Bəs bu torpaqları, bu qara torpağı hardan əldə etmək olar? Elə o da oradan daha doğrusu gəlibdir. Amma gələcəkdə onu da bir fikirləşirik ki, nə ilə əvəz eləmək olar. Hal-hazır biz təcrübələr aparırıq və yaxın gələcəkdə belə deyək yəni, də. Yəni doğrudan bunu elə eləməliyik ki, yəni hamı yoxsa gedib Şuşanın torpaqları gətirən evlərində güllər əkərlər. O üzərində çalışmalıyıq. Amma elə eləməliyik ki, biz bunu rahat şəkildə elə Bakıda, Zirəgülçü Bütçülükdə hər cürə güllər yetişdirilir. Tezliklə orada artıq xarı bülbül plantasiyalarında biz görək. Gələcəkdə bəli planlar da var inşallah, amma hal-hazırda üzərində təcrübə aparır. Və bunu da biz qorumalıyıq. Necə ki, biz xaricə gedəndə istədiyimiz gülü gətirə bilmirik. Buradan da gedəndə yəqin ki, hə? Mütləq, təbii ki, bu belə deyək də, bu bizim rəmzimizdir, simvolumuzdur Qarabağın və bunu da gələcəkdə ola bilsin ki, məsələn, eksport eləmək olar, amma indiki durumda biz bunu hələm ki, qorumalıyıq. Artırandan sonra nəsil kəsilməsə, təbii ki, tam olaraq başqa digər ölkələrə təqdim eləmək olar. Amma hələm ki, qorumaq lazımdır. Bunu bəs neçə gündən bir sulamaq lazımdır? Su az, məsələn, qara torpaq zəngin olduğuna görə və torpaq özlərində su saxladığına görə həftədə bir dəfə kifayət eləyir ki, az miqdarda su verilsin. Həftədə bir dəfə az miqdarda. Bəli. Altdan sulamaq lazımdır? Yox, üstdən su versəz kifayət eləyir. Məsələn, opsi orxideya növlərində belədir ki, altdan su verilir, canına çəkir. Burada qara torpaq olduğuna görə ehtiyac yoxdur. Üstdən az miqdarda verirsiniz. Çünki qara torpağın funksiyası ondan ibarətdir ki, suyu tam bitkiyə ötürmür, bir hissəsi özü üçün drenaj yaradır. Sonradan qaytarır bitkiyə. Çox gözəl. Bizim əməkdaşlarımız xarı bülbülünün bu gəlişi münasibəti ilə studiyamıza gözəl xarı bülbülümüzü gördükcə inan adamın ürəyi açılır. Nə gözəl. Doğrudan xoşbəxtik biz Rufan. Təbii ki. Biz bugün artıq xarı bülbülümüzü gətirmişik. Bəli. Özümüz də gedirik xarı bülbülü orada görürük. Adamın əli gəlmir heç onu qırsın. Yəni, tamamilə doğrudur. Qırmaq istəmirsən. Çünki elə bilirsən ki, əskilə bilər, azala bilər. Ona görə də qoruyub bunu çoxaltmalıyıq. Təbiətimizdə çoxlu qoy xarı bülbüllər olsun. Əməkdaşlarımız gözəl bir süjet hazırlayıblar. Aynur xanım Arslanın gözəl süjeti var xarı bülbülünə bağlı. Gəlin birlikdə izləyək, daha sonra söhbətimizi davam etdirərik. Xarı bülbül təbiətin ən gözəl möcüzələrindən biridir. Şuşanın rəmzinə çevrilən xarı bülbülə bu ad bülbülə bənzədiyinə görə verilib. Xar sözü tikan mənasını verir, yəni tikanlı bülbül. Xarı bülbül Qarabağda, xüsusilə də Şuşada bitir. Heyrətamiz və kövrək olan xarı bülbüllə bağlı çoxlu əfsanələr və rəvayətlər var. Deyilənə görə, Fətəli Şah Şuşa üçün qürbətdə qəribsiyən xanımı, Qarabağ xanı İbrahim Xəlil xanın qızı Ağabəyim üçün bir bağ saldırır. Bu bağda, Qarabağda, Şuşada bitən bütün ağacları, gülləri əkirlər. Hamısı bitir, bircə xarı bülbüldən başqa. Xarı bülbül haqqında başqa rəvayətlər də var. Bir gün bülbül öz sevgilisi olan gülün görüşünə getmək istədiyi vaxt bərk külək əsir. Nəhəng çinarlar, uca sərvlər, salxım söyüdlər onun qarşısında dönə-dönə əyilirlər. Yalnız zərif, gözəl, ətirli gül küləyə tabi olmur. Onun dimdik durduğunu görən külək heyrətə gəlir və soruşur. Ay zərif, ay zəif gül, sən hansı cəsarətlə mənə baş əymirsən? Sən bu gücü hardan alırsan? Gül cavab verir, məhəbbətdən, məhəbbətin gücü yenilməz olur, sevən vüqarlı olur, heç kəsə baş əymir, mən bülbülü sevirəm, mənə güc-qüvvət verən onun saf məhəbbətidir.
baxarıq, sən məhəbbətini sına, mən də gücümü. Külək bunu deyib kükrəyir və bir az da daha bərk əsir. Bülbül özünü gülün harayına çatdırır. O sinəsini gülün köksünə söykəyib, əylən qamətini düzəldir. Bu vaxt gülün tikanı onun sinəsinə sancılır. Bülbül məhv olur, amma gülü əyilməyə qoymur. Gül həmin vaxtdan bülbül görkəmində çiçəklər açır və adı da olur Xarı Bülbül. Haqqında danışılan rəvayətlərdə Xarı Bülbül gözəllik, zərifliklə yanaşı, həm də cəsarət rəmzi hesab edilir. Sabahınız xeyir olsun, dəyərli izləyicilər. Artıq saatlarımız 09:53-dür. Xarı bülbül güllərinin arasından sizi salamlayıram. Səhər çağına yeni qoşulan tamaşaçılarımız, bilirsiniz ki, studiyamızda bitki üzrə mütəxəssis Rufan Əmiraslanla birlikdə biz xarı bülbül güllərini əkirik və tezliklə artıq Rufan söz verir ki, sizin evlərinizdə də xarı bülbül gülləri olacaq. Amma bu barədə daha ətraflı bir az sonra danışacağıq. İndi maraqlı bir xəbərim var. Müslüm Maqamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasında dahi bəstəkar Fikrət Əmirovun və Fikrət Əmirov adına 6 nömrəli 11 illik incəsənət məktəbinin yaranmasının 60 illik yubileyinə həsr olunan konsert keçirilib. Əməkdaşımız Çərkəz Quliyev də həmin konsertdə iştirak edib. Xəbərimiz var rubrikasında daha bir maraqlı sujeti izləyək. Müslüm Maqamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasında dahi bəstəkar Fikrət Əmirovun 100 və Fikrət Əmirov adına 6 nömrəli incəsənət məktəbinin yaranmasının 60 illik yubileyinə həsr olunan konsert proqramı təşkil olunub. Bu tədbir bağlıdır həm Fikrət Əmirovun yubileyinə, həm məktəbin yubileyinə. Və biz belə bu proqramı qurmuşuq ki, məktəbin həm rəssamlıq, həm xoreografiya şöbənin və musiqi şöbənin şagirdləri iştirak eləsinlər bu tədbirdə. Xarı bülbül rəqs kompozisiyası ilə başlayan konsert qonaqlara musiqi və rəqsin vəhdətində unudulmaz anlar bəxş edib. Konsert proqramında çıxış edənlər Azərbaycan Bəstəkarlıq Məktəbinin böyük nümayəndəsi, simfonik muğam janrının banisi Fikrət Əmirovun mədəni sərvətlər xəzinəmizə misilsiz töhfələr bəxş etməsindən böyük qürur hissi ilə danışdılar. Qonaqlar dahi bəstəkarın zəngin yaradıcılıq yolunun, musiqi irsinin əsl sənətkarlar tərəfindən davam etdirilməsinin əhəmiyyətindən, eyni zamanda onun adını daşıdığı məktəbin bugünkü çox şaxəli fəaliyyətindən də bəhs etdilər. Fikrət Əmirovun yaradıcılığında uşaqlar üçün səhifələr çox genişdir, kifayət qədər var və böyük həvəslə bizim musiqi məktəblərində bu yaradıcılıq çalınır, təbliğ olunur. Eyni zamanda Fikrət Əmirov Azərbaycan musiqisinin nəhəng simalarından biridir. Ona görə yalnız onun adını daşıyan məktəb deyil, ümumiyyətlə bizim bütün musiqi ocaqlarında bu yubileylər yəqin ki, qeyd olunacaq. Amma bu gün xüsusi bir gündür, çünki bilavasitə Əmirovun adını daşıyan məktəblə biz rastlaşırıq. Konsert zamanı səsləndirilən ifalar qonaqlara unudulmaz anlar yaşatmaqla bərabər onları dünya və Azərbaycan musiqisinin səhrinə qərq edib. Çərkəz Quliyev, Emin Əhmədzadə, Səhər Çağı.
Təşəkkürlər, təşəkkürlər. Çox sağ olun. Çox gözəl ifadə. Dakord ansamblının kiçik heyəti studiyamızın qonağıdır. Ansamblın bədii rəhbəri, əməkdar artist İlahə Sadıqzadə studiyamızın qonağıdır həmçinin. Xoş gəlmisiniz İlahə xanım. Xahiş edirəm elə. Siz özünüz heyəti təqdim eləyəsiniz. Bu bizim ansambldır. Mən təqdim etmək istəyirəm. Birinci skripka Elin Əliyeva, ikinci skripka Lalə Miralayeva, çello, əməkdar artist Eyüb Əliyev. Bir də bizdə burada fleyta, ol Cesis, onun qlası Cesis, növbəti çıxışda əməkdar artist Nicat Salmanov. Nə gözəl, nə gözəl. Təşəkkür edirik, əllərinizə sağlıq, ürəyinizə sağlıq, çox gözəl ifa elədiniz. Hətta orada Leyla xanım, daha doğrusu İradə xanım, siz, yoldaşlar siz burada ifa eləyəndə xarı bülbüllər sanki rəqs eləyirdi, masamızdakı xarı bülbüllər. Axı, mədəniyyət beşiyimiz Şuşadan gəliblər, onlar orada o musiqilərlə qidalanıblar, onların, necə deyərlər, geninə hopubdur musiqi, bax elə klasik musiqimizdə, xalq musiqimizdə. Bakıda ilk dəfə olaraq barokko günləri keçirilir. Çox gözəl bir ənənədir. Düşünürəm ki, bu, yəqin ki, uzun barokko günlərini biz vaxt olacaq Şuşada da keçirəcəyik. İnşallah. Bizim musiqimizin beşiyi, elə klasik musiqimizin də beşiyi demək olar Şuşaya. Necə keçir? İstəyərdik bu haqda danışasınız. Mən ilk növbədə öz təşəkkürümü bildirmək istəyirəm Mədəniyyət Nazirliyə. Şəxsən festivalin bədii rəhbərinə, əməkdar artistə İlham Nazarovaya, onların dəstəkliyi ilə bu festival mümkün oldu, indi keçirilir. Çox belə musiqi bayramıdır demək olar. Deməli, festival 4 tədbirdən ibarətdir. Opera tamaşası artıq keçdi. Dünən filarmoniyada konsert olmuşdu. Gruziyadan, Gürcüstəndən gəlmişdi orkestr. Bir az əvvəl ilə əməkdaşlarımız onların məşqlərindən çox gözəl bir sujet hazırlamışlar. İzlədi tamaşaçılarımız da biz də. Bugün də bizim konsertimiz olacaq kamera və orqan musiqi zalında. Bizimlə birlikdə xarici qonaqlar da çıxış edəcəklər. Türkiyədən Kaan Buldular, kontratenor və Handi Can Gökçə, arklüte. Sonra bizimlə çıxış edəcək Stefano De Michele, görkəmli italyan musiqiçi, klavisinist və dirijor. Sabada onun solo konserti olacaq. Çox gözəl musiqiçidir. Biz dünən onunla tanış olduq, məşq keçirdik. Çox maraqlı idi bizim üçün. Bu çox önəmlidir ki, belə əlaqələr alınır, bizdə yaradılır musiqiçilərin arasında. Bu çox vacib bir şeydir. Ümumiyyətlə, gələn qonaqlar necə qarşılayırlar? Bizim musiqiçilərimiz də kifayət qədər təcrübəlidirlər. Çox gözəl ifaçılarımız var, bəstəkarlarımız var, dirijorlarımız var. Onlarla necə münasibət qururlar? Onların haqqında təəssüratları necədir? Nə deyirlər Azərbaycan, bax, klasik musiqiçiləri haqqında? Onlar bizə çoxlu belə yaxşı söz deyiblər. Bizə tamaşa keçəndə çox alqışlayıblar. Vincenzo Vivo gəlib, bu çox görkəmli italyan musiqiçi. Dedi ki, bu çox yuxarı səviyyədə keçirilir, bu tamaşa keçirilib. Bizim proqramda qeyd elədi ki, çox maraqlıdır. Biz çalışırıq öz proqrama belə əsərləri gətirək, daxil edək. Çox tanımayan, hələ ilk ifa bizim ansambldə olub. Yəni ki, bizim məqsədimiz, bizim tamaşaçıları bu gözəl musiqi ilə tanış edək. Nə gözəl. Çünki bu barokko, həmçində renesans musiqi bu böyük bir təbəqədir, mədəniyyət təbəqəsi, ona görə ən yüksək səviyyəsidir demək olar ki, klasik musiqinin. Bax, çox gözəldir doğrudan da, klasik musiqi sevərlər üçün də əsl bayramdır, bu barokko günlərinin keçirilməsi ilk dəfə keçirilir. Ümumiyyətlə, bax, düşünürsünüz ki, bundan sonra necə təsir edəcək bu bizim mədəni əlaqələrimizə, həmin bu festivalda iştirak edən ölkələrinə? Yəqin ki, artıq növbəti festivalda daha çox ölkə təmsil olunacaq gələcək. Bəli, bu ilk festivaldır, amma mən ümidvaram ki, axırıncı deyil.
bəlkə gələn illər daha geniş keçiriləcək. Bu səfər ancaq 4 tədbir biz planlaşdırdıq, amma ki, gələn illər bəlkə də daha da uzun olacaq. Təşəkkür edirik. Deməli, bugün sizin kamera orqan zalında konsertiniz bəli, var. Saat 7:00-da. Hamı dəvət edilir. Adəti üzrə konsertlər saat 7-də başlayır. Teatrlarımıza tamaşalar, konsertlər. Dəyərli izləyicilər, mütləq bu fürsəti dəyərləndirin. Baroko günləri çərçivəsində bugün bizim Dakorda ansamblı və sizinlə bərabər çıxış edənlər olacaq xarici qonaqlardan. Bəli, bəli. İtaliyadan. Da, Stefano De Micheli. Kaan buldular. Bir də Türkiyədən olan bəli, musiqiçilər də var. Onlar da iştirak eləyəcəklər. Düşünürəm ki, izləməyə dəyər. Növbəti ifanız eşitmək istəyərdik. Dakorda ansambli bura gəlmişkən, əlbəttə ki, bol-bol klassik musiqi, gözəl musiqi, zövqlü musiqi eşitmək xoşdur bizə. Necə deyirlər, qulaqlarımızın dincəlsin, istirahat eləsin, mənəvi zövq alaq. Hansı musiqi olacaqdır sırada, nə var? Giyon Maşo. Düzdəm jöli mahnısı. Nə gözəl. Buyurun, ifa eləyin. Biz də təşəkkür edirik bir daha sizə. Studiyamıza gəldiniz. Bugün konsert öncəsi bura gəlməyiniz bizim üçün xüsusi, necə deyərlər, sizin proqramımıza olan hörmətinizdən, sevginizdən irəli gəlir. Çünki qarşıda ciddi bir konsert var və siz orada çıxış etməlisiniz. Buyurun. Azərbaycanın neft tarixində müstəsna rol oynayan görkəmli neftçi geoloq Baba Babazadə tarixin bugünə dünyaya gəlib. Buzovna, Maçdağa, Zirə, Kürsan, Qaradağ, neft daşlarının şimal-şərq qanadında və digər yerlərdə zəngin neft yataqlarının kəşfi onun adı ilə bağlıdır. Bundan əlavə o, dəniz və quruda neft hasil edən yeni bazaların yaradılmasında da fəal iştirak edib ki, bu da Azərbaycanda qaz sənayesinin təməlinin qoyulmasına əsaslı təkan verib. Baba Babazadə həm də neft və qaz yataqlarının axtarışı, kəşfiyyatı işlərində yeni metodların yaradıcılarındandır. 1944-cü ildə SSSR-i və Azərbaycan neftçiləri arasında ilk dəfə olaraq Baba Babazadəyə Sosialist Əməyi Qəhrəmanı adı verilib.
Xalq artisti Məmməd Bürcəliyevin doğum günüdür. O, Sabit Rəhmanın dəvəti ilə Şəki Dövlət Dram Teatrında aktyor kimi fəaliyyətə başlayıb. Daha sonra Gəncə Dövlət Dram Teatrında çalışan Məmməd Bürcəliyev burada 300-dən artıq maraqlı obrazlar qaleriyası yaradıb. 11 piyesə quruluşçu rejissor kimi səhnə həyatı bəxş edib. O, Dəli Kür, Qəm Pəncərəsi, O Dünyadan Salam və digər filmlərdə yadda qalan obrazlar yaradıb. 25 aprel şair, ədəbiyyatşünas, Profesor Mikayıl Rəfilinin həm doğum, həm də xatirə günüdür. Onun Mikayıl Rəfizadə imzası ilə ilk qələm təcrübələri, Mücadiləyi Həyat Hekayəsi, Elmə Doğru Şeiri və Qərb Mədəniyyəti məqaləsi Əfkari Mütəllimin jurnalında dərc olunub. Bir çox alimlər Mikayıl Rəfilini Aysberg'ə bənzədir və qeyd edirlər ki, onun yalnız 7-də biri görünüb. 53 illik həyatını Azərbaycan ədəbiyyatşünaslığının inkişafına, ədəbiyyat tarixinin araşdırılmasına həsr edən Mikayıl Rəfili təkcə Azərbaycanda deyil, keçmiş Sovetlər İttifaqının bir çox yerində Azərbaycanı layiqincə təmsil edən elm adamı kimi tanınırdı. O, Qızıl Uçurumda Şəfiqə, Yol Əhvalatında Zümrüd, Babamızın Babasının Babasında Zeynəb, Qorxma Mən Səninləyəm də Telli, Şirbalanın Məhəbbətində Nazlı, Üzeyir Ömründə Məleykə kimi bir-birindən fərqli obrazlarla böyük tamaşaçı kütləsi qazanıb. Söhbət tarixin bugünü dünyaya gələn Azərbaycan kino və teatr aktrisası, xalq artisti Həmidə Ömərovadan gedir. O, 500-dən artıq bədii filmin dublyajı və səsləndirilməsində fəal iştirak edib. Həmidə Ömərova Azərbaycan Dövlət Televiziyasında Retro Kino Zalının aparıcısı, eyni zamanda kino iştirak verilişinin ssenari müəllifi olub. Dəyərli izləyicilərimiz, daha bir maraqlı, gözəl xəbərimiz var. Oktyabrın 15-də Heydər Əliyev Sarayında Əbədi Yaşarlar layihəsi çərçivəsində görkəmli bəstəkar, hamımızın sevimlisi, mərhum xalq artisti Emin Sabitoğlunun anadan olmasının 85 illik münasibəti ilə gecə keçiriləcək. Sarayın mətbuat xidmətindən bildirilib ki, gecədə bəstəkarın unudulmaz nəğmələrini tanımış incəsənət nümayəndələri ifa edəcəklər. Böyük məmnuniyyətlə düşünürəm ki, elə hamımız həmin konsertdə iştirak edəcəyik və o nəğmələri bir daha eşidəcəyik, yada salacağıq. Nə olardı bir gün durub yuxudan, görəydim ki, olur yalan ayrılır. Mən görəndə orada yaz səridi, xoş nəfəs baharın küləkləridir. Görəndə orada yaz səhəridi, boş nəfəs baharın küləkləridi, açılan ağbada çiçəkləridi, indi onlardımı solan ayrılıq, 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 aman ayrılıq, mənə zülm elədi yaman ayrılıq, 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 aman ayrılıq, mənə zülm elədi yaman ayrılıq. Biz ki bir ruh idik iki bədəndə, o gülüb sevilsə gülərdim mən də. Vüsalın bülbülü uçub gedəndə daş kimi qəlbimdə qalan. İndi bəstəkarımız Emin Sabitoğlunun bu gözəl mahnılarından ibarət konsert oktyabrın 15-də Heydər Əliyev Sarayında olacaq. Dəyərli izləyicilər, indidən artıq cədvəlinizə, təqviminizə yazın. Mütləq bu konsertdə iştirak etmək lazımdır ki, əlbəttə belə gözəl mahnıları yenə eşidək, yenə zövq alaq. Rusiyanın RIA Novosti informasiya agentliyi Bakıya həsr olunmuş material dərc edib. Bakını görən ona vurulur.
Təzadlar şəhərinin populyarlığının sirri nədir adlı materialın müəllifi Olga Kabanova Azərbaycanın paytaxtı barədə söhbət açır. Vurğuluyur ki, bu şəhərin qonaqlarını qədim malikanələr və göydələnlər, dənizin və ədviyyatın qoxusu, dolambac küçələr, qonaqpərvər sakinlər və dünyada ən dadlı plov gözləyir. Oxuculara Azərbaycan paytaxtında nəyə baxmaq, orada nə götürmək və Təzadlar şəhəri boyunca gəzərkən hansı qaydalara əməl etmək barədə məsləhətlər verilir. Bəli, çox maraqlıdır. Əlbəttə ki, elə musiqimizdən, gözəl mahnılarımızdan keçid elədik. Bax, belə bir məlumata. Əlbəttə, Bakı gözəl bir şəhərdir və burada elə onun musiqisinin gözəlliyini də qeyd etmək olar. Bizim milli musiqimiz sanki bizim elə şəhərimizin gözəlliyini, necə deyirlər, vəsf eləyir. Dəyərli izləyicilər, proqramımız qısa fasilədən sonra davam edəcək. Yenə maraqlı qonaqlarımız, maraqlı söhbətlərimiz qarşıda sizi gözləyir. Sabahınız xeyir olsun, dəyərli izləyicilər. Bir az əvvəl qeyd etmişdik ki, bax, studiyamızda Xarı Bülbül Gülləri gəlib, bugün qonaq gəlib Xarı Bülbül Gülləri studiyamıza və əlbəttə ki, tanınmış, artıq demək olar ki, bitki mütəxəssisi, zirə gülçülüyün əməkdaşı Rufan Əmraslanov da studiyamızın qonağıdır. Rufan bəy deyir ki, biz bu Xarı Bülbülləri çox aldacaq və tezliklə hamının evində Xarı Bülbül Gülləri olacaq, yetişdirə biləcəyik, evdə onları özümüz qulluq edəcəyik. Və bu güllərlə, necə deyərlər, ömrümüz daha gözəl keçəcək. Rufan bəy, bax, maraqlıdır, bu sözləri, vəhdləri verirsiniz. Bunu edə biləcəksinizmi, söz verirsinizmi bizə, tamaşaçılara? Təbii ki, hal-hazırda mən təhsil alıram, xatırladım ki, Niderland Krallığında və bitkilərin qorunması və bitkilərin inkişafında. Mən hətta indiki, belə deyək, təcrübə onu aparır ki, məsələn, tülpan bitkisi var, zambaq dediyimiz, ildə bir dəfən gül açır. Biz eləyirik ki, ildə iki dəfən gül açır. Bitkini alladırıq vegetasiya dövründə. Bitkinin kök sistemini yerləşdirir soy düzəyə. Bitki düşünür ki, artıq bir fəsli baş veribdir və yenidən başlayır formalaşmağa. Düşünür ki, xarı bülbüldə yəni eləmək olacaq. Yaxın gələcəkdə biz üzrə tam olaraq təqdim edəcəyik. Nə gözəl, çox sağ olun. Təşəkkür edirik sizə. Sağ olun. Bu gözəl işinizdə uğurlar arzulayırıq. Əlbəttə ki, hamının evində artıq bizim özümüzün orxideyamız xarı bülbülümüzdür. Hamımızın evini bəzəyəcək. Ümumiyyətlə, xarı bülbül, biraz əvvəl də qeyd etdim ki, artıq həm sənətkarların, rəssamların, şairlərin əsərlərini bəzəyir xarı bülbül. Və Mədəniyyət Nazirliyində Şuşa ilinə həsr olunmuş piyes müsabiqəsi keçirilir, dəyərli izləyicilər. Və düşünürəm ki, elə o piyeslərin arasında da biz xarı bülbüllə bağlı əsərləri görəcəyik. Müsabiqəyə göndərilən piyeslər indiyə qədər heç bir teatrda səhnələşdirilməməlidir. Şərtlər var müsabiqə ilə bağlı. Müxtəlif janrlı əsərlərin yazılmasına heç bir məhdudiyyətin olmadığı müsabiqənin şərtlərinə görə bir müəllif yalnız bir əsər təqdim edə bilər. Yarışmaya qatılmaq üçün yaş məhdudiyyəti yoxdur. Əsərlər sentyabrın 1-nə qədər qəbul edilir. Son tarixdən gec göndərilən əsərlər müsabiqəyə qəbul olunmayacaq. Qalib piyes müəllifi 2000 manat məbləğində pul mükafatı ilə təltif olunacaq və dövlət sifarişi əsasında tamaşaya qoyulacaq. Bir daha qeyd edək ki, söhbət Şuşa ilinə həsr olunan piyes müsabiqəsindən gedirdi. Bəli, dəyərli izləyicilər, yəni sözümüz, söhbətimiz Şuşadır. Bugün elə qonaqlarımızla da elə Şuşa ili ilə bağlı, bu il çərçivəsində keçirilən tədbirlərlə bağlı danışdıq və ən əsası ilə keçən həftə sonu keçirilən, Şuşada keçirilən Dünya Azərbaycanlarının 5-ci qurultayı haqqında danışdıq. Qurultayda 45 ölkədən 400-dən çox azərbaycanlı soydaşımız iştirak edirdi. Bu soydaşlarımız 44 günlük haqlı savaşımızda Azərbaycanın yanında oldular. Bizim haqq səsimizi dünyaya çatdırmaqda kömək oldular. Onların xidmətləri əlbəttə ki, əvəzsizdir. Və bugün studiyamızda da qurultayda iştirak edən gözəl insanlar var. İstəyərdim onları təqdim eləyəm, onların yanına gedəm. Deməli, Nuran Abdullayev, Almaniya-Azərbaycanlıları Alyansı İdarə Heyətinin sədri, Nərgiz Əliyarova, Milli Musiqi və Qlobal Mədəniyyət Cəmiyyətinin rəhbəri və Səfər Sadiqi, Danimarka Vətən Cəmiyyətinin sədri. Hərəsi bir ölkədən gəlib bugün bizim studiyamıza. Xoş gəlmişsiniz. Necəsiniz, özünüzü necə hiss edirsiniz? Şuşaya getdiniz, gəldiniz. Təəssüratlarınız bizə çox maraqlıdır.
Öncə mən onu demək istərdim ki, bizim Dünya Azərbaycanlıların 5-ci qurultayının məhz Azərbaycanın mədəniyyət mərkəzi olan Şuşada, bizim qədim şəhərimizdə hər bir Azərbaycanın ürəyi döyünən Şuşada keçirilməsinə görə Cənab Prezidentə, Diaspora Komitəsinin sədrinə təşəkkür edirik ki, bizim arzumuzu yerinə yetirdi. 30 il idi ki, biz bu günü gözləyirdik. Biz dünyanın bir çox ölkələrində olsaq da, qəlbimiz həmişə Şuşa ilə Azərbaycanla döyünür. Orada biz əskərlərimizlə görüşəndə o hissi demək mümkündür. Ümumiyyətlə, Şuşada keçirdiyimiz o həyəcanlı hisslər sözlə ifadə eləmək olmaz. Biz orada əskərlərimizlə görüşürdük, öpüşürdük, onlara öz ürək sözlərimizi deyirdik ki, bizim bu 30 il həsrətində olduğumuz Şuşanı siz bizə aldınız. Bütün dünya Azərbaycanlılar adından demək olar ki, bizimizi başımızı uca elədiniz. Hər bir ölkədə başqa millətlərin qarşısında bugün biz onların gözünə dik baxırıq, başımız ucadır və sevinç içində yaşayırıq. İnşallah mən arzu edərdim ki, mən bura gələndə mənim böyük nəvəm Elvin mənə deyir ki, baba məni də apar, söz verdim ona ki, bəs gələn dəfə Şuşaya gedəndə mütləq səni də aparacaq. Biz noyabrın 8-də baş komandamız ki, Şuşana deyən Şuşa azaddır, biz sevincimizdən bilmirdik neydi. Çünki o 44 günlük vətən müharibəsində biz hər dəqiqə bütün ailəlikcə otururduq, bütün azərbaycanlılar televizoru izləyirdik. Çox soydaşlarımız hətta artıq Azərbaycana qayıtmağı düşünürdülər. Yəni, mən belə hallarla çox qarşılaşdım. Tələbələr var idi ki, xaricdə təhsillə bağlı getmək istəyirlər. Hamısı müharibə vaxtı deyirdi ki, yox, biz heç ara getməyəcəyik, biz vətənimizdə qalmaqdır. Çünki hiss edirsən ki, vətənin sənə ehtiyacı vardı oradan da. Bəli. Biz o 44 günlük vətən müharibəsində bizim Danimarka Vətən Cəmiyyəti öz yardımlarını elədi bizim şanlı ordumuza. Hər zaman ordumuzun arxasındaydıq. Biz o noyabrın 8-i olan gününü biz göz yaşıyla, yəni bu sevinç göz yaşı idi. Orada da mən əhd eləmişdim ki, Allah mənə qismət eləsin, gedim Şuşanı görüm və bir qurban demişdim. İnşallah bugün mən o qurbanımı Bakının Fatmiyə kəndində kəsəcəklər, məni gözləyirlər orada. Ən böyük arzum yerinə yetdi. Müqəddəs Ramazan ayına təsadüf elədi özdə gözəl bu arzunuzun həyata keçməyi. Doğrudan da bu hər bir Azərbaycanlının arzusu. Nə yaxşı ki, bizə bunu yaşamaq qismət oldu. Getməsək də, görməsək də elə sizin ora getməyiniz, xaricdən gəlib, xaricdə yaşayan Azərbaycanlılarımızın Şuşanı gedib görməyi, elə bilirik ki, biz görürük. Sizin üzünüzdə, bax, elə gəlmişsiniz, o xoşbəxtliyi biz hamımız hiss eləyirik. Doğrudan da bizim indi bir Zoom bağlantımız olmalıdır. Bağlantı quracağıq. Deməli, mədəniyyət paytaxtımız Şuşada keçirilən Dünya Azərbaycanlıların 5-ci qurultayının iştirakçılarından bir qismi hazırda studiyamızdadır. Amma öncəki qurultaylarımızda iştirak edən elə insanlar var ki, indi bu qurultaya qatıla bilməyiblər. Amma onların da qəlbi, ürəyi ilə bizimlə bərabərdir. Bunlardan biri də Cəmiyyət üçün Beynəlxalq Layihələr Təşkilatının başçısı, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin İsraildəki nümayəndəliyinin rəhbəri, siyasi analitik Ariye Gutto. Biz indi hazırda onunla canlı bağlantıya qoşuluruq. Salam, cənab Ariye Gut. Salam xanım, necəsiniz? Salam, xoş gördük sizi. Qonaqlarınızı təbrik edirəm. Gözəl bayramla, gözəl Azərbaycan günü Şuşada. İndi təsəvvür edin ki, geosiyasət baxımına bu məsələ özlüyündə Azərbaycanın gücünü göstərdi. Ona görə ki, 2-ci Qarabağ müharibəsi həm Azərbaycanın hərbi, geosiyasi, demək olar, hərbi gücünü göstərdi və dünya açıq aydın gördü ki, Şuşa doğrudan da Azərbaycandır. Bu baxımdan onu deyə bilərəm ki, mən 44 günlük müharibə zamanı İsrail mass mediasında, bilirsiniz ki, İsrail mass mediası demək olar ki, qərb mediasıdır. Biz burada mənim komandam tərəfindən 24-25 məqalə çap olundu və həm televiziyada, həm radioda, həm mətbuatda bu açıq aydın özünü
göstərirdi. Və bugünkü İsrail-Azərbaycan əlaqələri də bizim ikinci Qarabağ müharibəsində bizə dəstək olan ölkələrin gücü idi. Biz də öz tərəfindən diaspora olaraq Azərbaycanı sevən insanlar adından mən hamınıza buradan salam söyləyirəm. Çox sağ olun. Təşəkkür edirik sizə, cənab Qut. Əlbəttə ki, istəyərdik sizi də tezliklə Şuşada görək, Azərbaycanda görək. Yəqin ki, planlaşdırırsınız gəlməyi. İnanın ki, bu da mənim böyük bir arzumdur. Həyatda Şuşa haqqında çox yazmışam, amma heç vaxtı Şuşanı görməmişam. Baxmayaraq ki, mənim Şuşada olan dostlarım, çalışan dostlarım hamı deyir ki, gələrsən öz gözünlə görərsin. Biz sənə danışa bilərik, amma Şuşanı görmək o başqa bir işdir. Mən də düşünürəm ki, bu baxımdan bizim dostları da təbrik edirəm, görürəm ki, medalla təltif olunurlar. Bunlar özləri onu göstərir ki, biz Azərbaycan diasporasının inkişafını davam etdirməliyik. Ona görə ki, bu işlə iş bitmir də. Prezident onu dedi ki, post-müharibə dövrünə hazırlaşmaq lazımdır və bilmək lazımdır ki, bundan sonra da düşmən yatmayıb, düşmən çalışır. Mən bunu hər zaman Azərbaycanda olanda deyirəm. Gözəl bir misal var. Deyir, sülh istəyirsən sən hər zaman müharibəyə hazırım. Mən hiss edirəm ki, Şuşada bu daha yaxşı hiss olunur. Ola bilər Bakıda, başqa rayonlarda hiss olunmur, amma məhz Şuşada və azad olunmuş ərazilərdə mən keçən aprel ayında İsrail jurnalistləri ilə bərabər gəlmişdim və demək olar ki, bütün azad olmuş rayonlardan yalnız Şuşadan başqa bütün rayonlarda olmuşam. Ona görə orada bizim Azərbaycan diasporasının işi, əməyi çox olmalıdır. Biz də ona inanırıq ki, özümüz də kömək edəcəyik, eyni zamanda ora investisiya gətirmək lazımdır. Eyni zamanda ora Azərbaycan mədəniyyətinin nə olduğunu göstərmək lazımdır. Çox sağ olun. Qələmlərimizi gücləndirməliyik, necə deyərlər, informasiya müharibəsi hələ davam eləyir. Hər yerdə biz öz həqiqətlərimizi yaymalıyıq, elə post-müharibə dövründə bu xüsusilə önəmlidir. Təşəkkür edirik sizə, Arya Qut. Sizi tezliklə biz Şuşada görmək istəyirik. Bax, indi mənim artıq bir arzum da yarandı. Mən istəyərdim ki, elə Azərbaycan sevən bir insan kimi sizi tezliklə Şuşada görək. Artıq bilirsiniz ki, bu Şuşa elidir və orada çoxlu tədbirlər keçirilir. Çox ümidliyəm, aya sonunda gedib. Mütləq, indi orada güllər, xarı bülbüllər çiçəyi açıb. Gəlin, mütləq bu gözəllikləri öz gözünüzlə görün. İnşallah. Təşəkkür edirik. Mən də sizə təşəkkür edirəm bu hörmətə görə və məni televiziya, AzTV mənim üçün doğma televiziyadır. Atam 45 il Azərbaycan televiziyasında çalışıb. Ona görə istər-istəməz AzTV mənim üçün Azərbaycana açılan informasiya yeridir. Hamıya çox sağ olun, deyirəm. Biz sizə təşəkkür edirik, çox sağ olun. Dəyərli izləyicilər, bir daha qeyd edək ki, bizimlə canlı bağlantıda Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin İsraildəki nümayəndəliyinin rəhbəri, siyasi analitik Arya Qut idi. Eşitdi, sizi də təbrik elədi, xoş sözlərini çatdırdı. Əlbəttə ki, bax, eyni sözləri deyirik. Çünki artıq bir qısqanclıq yoxdur. Sanki orada kimisə görür, elə bilirik ki, özümüzü. Çünki artıq bizdən biri Şuşaya gedirsə, orada bax, belə gözəl tədbirlərdə iştirak edirsə və yaxud da ki, konsertlərə qatılırsa, bu hamımız üçün böyük bir xoşbəxtlikdir. İstəyərdim, Nərgiz xan. Demək istərdim ki, mən dövlət tərəfindən mükafatlanmışam çox və amma bu diaspora medalını məhz Şuşada almağımın onun xüsusi qürurunu yaşayıram. Onun dəyərini o biri mükafatlardan mənim üçün daha da əzizdir və çox
belə fəxr edirik ki, dünya Azərbaycanlıların qürur yeri bizim baş komandanımızdır. Onun 44 günlük vətən müharibəsindəki xarici jurnalistlərə verdiyi müsahibələrlə biz qürur duyuruq orada. Həqiqətən gördük ki, bizim arxamızda güclü bir devlet var. Və bundan da sonra biz hər zaman Azərbaycanın bayrağını yüksəldəcəyik və bu bizə təkan verir. Bəli, əlbəttə ki, stimuldur. Vətən onsuz da sevgisinin qarşılıq gözləmir insan vətəni sevərkən. Siz Danimarkada gedib orada öz həyatınızı da yaşaya bilərdiniz, amma vətən cəmiyyəti qurmuşsunuz, dostlarınızı həm yerlərinizi ətrafınızda birləşdirmişsiniz. Eləcə də Nərgiz xanım və Nuran bəy də eyni missiyanı daşıyırlar. Nərgiz xanım, istəyərdik, bax, siz də danışasınız öz işlərinizdən, mədəniyyətlə bağlı, siz də Azərbaycan mədəniyyətini təbliğ eləyirsiniz olduğunuz ölkədə, bu barədə danışardınız. Təşəkkür edirəm. Mən New York şəhərində yaşayıram və Milli Musiqi və Qlobal Mədəniyyət Cəmiyyətinin prezidentiyəm və mən bu məndən əvvəl olan xoş sözlərə qoşuluram. Mən də çox böyük duyğularla Şuşaya getmişdim. Mən uşaqlıqda Şuşada dəfələrlə olmuşdum. Hər küçəsi yadımda idi. Və bir təxminən 7 il bundan öncə məndən intervyu alanda dilərsin ən böyük arzunuz nədir? Mən dedim, mənim ən böyük arzum Şuşada, azad Şuşada konsert çalmaqdır. İndi mən Şuşada olmuşam, inşallah gələn il, bəlkə bir ildən sonra Şuşada artıq şərait olacaq ki, orada konsertlər də verə biləcəyik. Mən inşallah o arzuma da çatacağım. Və mən doğrudan da biz müharibə dövründə hamımız 24 saat işləyirdik ki, bu informasiyanı ələxsus Amerika kimi güclü bir dövlətdə mümkün qədər daha çox insanlara, daha çox mediyaya çatdıraq və bilirsiniz, o yeklik ki var idi o dövrdə və bərabərlik ki var idi. Bu bizdə o qədər qürur duyğusu yaratmışdı. Biz fəxr eləyirdik öz prezidentimizlə, əskərlərimizlə. Mən burdan bir daha demək istəyirəm. Düşmən gözləmədiyi bir, necə deyərlər, hücumla qarşılaşmışdı. Söhbət burada silahlardan getmir, burada söhbət xalq birliyindən gedir. Bəli. Yəni, doğrudan da onlar gözləmirdilər ki, belə bir Azərbaycan diasporasının gücünü görəcəklər öz qarşılarında. Çünki həmiş onlar bu sahədə qabağa gedirdilər, yalan bəli, sadəcə çoxdular və onlar artıq üçüncü nəsil yaşayırlar. Yəni, Azərbaycan diasporası cavan diasporadır, yəni, Biz həqiqətləri dediyimizə görə, biz belə şeylərə ehtiyac duymamışıq heç vaxt. Amma onlar o yalanlarını daha çox yaymaq üçün, ona görə diasporalarını, bu təbliğatlarını güclü ediblər. Amma biz indi başa düşürük ki, yəni, biz öz həqiqətlərimizi bunların qarşısında çatdırmalıyıq və dayanmamalıyıq heç. Mən buradan efirdən istifadə edib, öz şəhidlərimizə Allah rəhmət eləsin deyirəm. Çünki onların qanının... Bəli, onların qanının bahasına biz bu fəxarət hissini yaşaya bilirik. Və mən qeyd eləmək istəyirəm ki, biz hər birimiz yaşadığımız ölkədə Azərbaycanı, mən indi özüm piyanoçuyam deyən, Azərbaycan musiqisini, Azərbaycan mədəniyyətini gərək mütləq geniş kütlələrə çatdıra bilək. Bir-iki fakt deyim bizim cəmiyyətin işi ibarətində. Keçən il biz Azərbaycan musiqi tarixində ilk dəfə olaraq beynəlxalq bəstəkarlıq müsabiqəsi keçirmişdik. Və bu müsabiqənin unikal cəhəti onda idi ki, bu müsabiqədə biz məhz Üzeyir Hacıbəylinin 10 mövzusunu, 10 temasını elan etmişdik. Və bəstəkarlar da həmin mövzuya, həmin motivə yeni əsərlər yazırdılar. Yəni, bunu yazmaq üçün bəstəkarlar Üzeyir bəyin əsərlərini öyrənməli idilər Azərbaycan mədəniyyətinə, bir qədər yiyələnməli idilər. Əslində, bizim ən ümdə vəzifəmiz bundan ibarət idi. Və biz 26 ölkədən 51 bəstəkarın əsərini aldıq. Sonra deməli, Azərbaycanda, Bakıda qala konsertimiz keçdi. Ondan əlavə, New Yorkun məşhur Lincoln zalında ikinci qala konsertimiz keçdi. Və biz indi də qalib olan əsərlərin nəşrini Amerikada hazırlayırıq və bütün kitabxanalara, bütün dünya üzrə kitabxanalara göndərəcək. Vacib kitabxanalarda. Və mütləq də şərt bundan ibarət idi ki,
yaranan yeni əsərlərin adlığında Üzeyir bəyin adı və onun hardan ki o melodiya götürülüb, o əsərin adı mütləq qeyd olunmalı idi. Və mən fürsətdən istifadə edib Azərbaycan dövlətinə, məsələn, bizə Mədəniyyət Nazirliyi, Diaspora Fondu, bizim BMT-də olan nümayəndəlik, səfirliyimiz o qədər kömək elədilər ki, yəni bu doğrudan da çox böyük bir hadisəyə çevrildi. İndi keçən il bizdə bu Üzeyir bəyin adı ilə bağlı idi. Çünki keçən il bilirsiniz ki, Bakı Musiqi Akademiyasının 100 illiyi idi. Bu il isə Fikrət Əmirovanın 100 illiyi idi və biz yenə də Mədəniyyət Nazirinin dəstəyi ilə artıq ikinci beynəlxalq müsabiqə keçiririk və bu müsabiqə Fikrət Əmirovun yaradıcılığı ilə bağlıdır. Artıq bizim 93 iştirakçı elan edib ki, onlar iştirak eləyəcək. Bu dəfə 33 ölkədən və biz yenə də qala konsertlərimizi... Çox gözəl bir tədbirdir. Doğrudan da Azərbaycan musiqisini təbliğ eləmək. Biz, öz musiqimizlə, öz mədəniyyətimizlə, şəhərimizdə keçirilən, ölkəmizdə keçirilən mötəbər tədbirlərlə bax belə o bir gücləndik bu müddət ərzində, bu 30 il ərzində və torpaqlarımızın elə qaytara bilməyimizdə, o işğaldan azad edə bilməyimizdə bunların hamısının qram-qram rolu var. Nərgistan. Mədəniyyət bilirsiniz, ümumiyyətlə bu silahdır. Bəli. Və amma yumuşaq silahdır. Yəni bu silahdan düz istifadə eləmək lazımdır. Əlbəttə ki, bax bu çünki belə gözəl bəstəkarları olan, belə gözəl mədəniyyəti olan, incəsənəti olan dövləti heç kim artıq başqa bir söz deyə bilmir onun qarşısında və onu hər zaman haqlı hesab eləyir. Çünki onun belə əgər bəstəkarları varsa başqa cür ola bilməz. Çox sağ olun Nərgiz xanım, təşəkkür edirik gözəl işinizdə sizə. İstəyərdim ki elə Nuran bəy də danışsın Almaniyada görülən tədbirlərlə bağlı. Bu keçirilən qurultayla bağlı sizin də fikirləriniz maraqlıdır. Təşəkkür edirəm. Təbii ki, hisslər möhtəşəmdir. Mən həmişə Ulu Öndərin bir kəlamını, belə deyim, diaspora fəaliyyətimizi davam elətdirmişik. Onun bir sözü var idi. Hər bir azərbaycanlı harada yaşamasından asılı olmayaraq bilməlidir ki, onların bir vətəni var, o da Azərbaycandır. Və biz də bugün İnsan yaşdaşdıqca xüsusilə vətəninə daha ilə bağlanır, köklərinə bağlanır. Elədir. Bir, biz də bugün Azərbaycanda olmaqdan, xüsusən Şuşada olmaqdan təbii ki, bu çox fərqli xoşbəxtçilikdir və Şuşanın bizim üçün, Şuşa bizim mədəniyyət beşiğimiz idi. Bugünkü gün biz onu işğaldan azad etdikdən sonra şəhidlərimizin qanı ilə o daha da müqəddəsləşdi bizim üçün. Və təbii ki, biz orada olanda həm qürur hissi keçirdirik, həm çox xoşbəxtdir. Eyni zamanda orada erməni vəhşiliklərini görüb çox kədərlənirik. Amma orada cənab prezidentin bizə pozitiv mesajları oldu. Artıq orada abadlaşdırma işlərinə başlanılıb. Artıq orada bütün işlər maksimum sürətlə görülür, inanılmazdır, möhtəşəmdir. Növbəti gəlişinizdə yəqin başqa Şuşa ilə qarşılaşacaqsınız, daha gözəl, inşallah, daha... İnşallah, inşallah. Və biz də ümumiyyətlə, mən bunu bütün dünya Azərbaycanlıları adından deyə bilərəm ki, hər kəsin üzündə fərqli bir sevinç, fərqli bir xoşbəxtlik var idi. Və bu da bir daha vurgulamaq istəyirəm ki, məhz xoşbəxtlik bizim artıq, belə deyim, bugünə qədər olan həmişə fikirləşirdik ki, biz məğlub olmuşuq, biz necə ola bilər ki, bu qədər torpağımız işğalda olsun, artıq biz orada fərqli bir xalqın nümayəndəsi kimi çıxış edirdik ki, bu da təbii ki, üzlərdə, gözlərdə görsənir. Rahat artıq nəfəs ala bilərik. Doğrudan da siz o auranı, elə biz sizdən əvvəl gələn qonaqlarımız da o auranı özləri ilə gətiriblər sanki. Üzünüzdə belə bir rahatlıq var. Artıq elə bil ki, vətənlə bağlı narahatlığınız aradan qalxıb. Bax, belə hiss olunur tamam, kənardan da, doğrudan da. Bax, bundan sonra da siz fəaliyyət göstərəcəksiniz Nuran müəllim. Azərbaycan həqiqətlərinin Almaniyada kifayət qədər önəmli ölkədir bizim üçün. Orada da diasporalar var. Yəni elə bizim mənfur qonşularımızın da orada güc
güclü diasporaları var. Onlarla yenə də elə müxtəlif müstəvilərdə, müxtəlif platformalarda yenə bax belə polemikalarınız yəqin ki olacaq. Ona görə də həqiqətləri yaymaqda əlinizdə kifayət qədər material var artıq Şuşadan gedəndə. Tamamilə doğrudur və ümumiyyətlə postmünaqişə dövründə artıq təkcə siyasi müstəvidə deyil, eyni zamanda diaspora fəaliyyətində də bizim yeni istiqamətlərimiz, yeni fəaliyyətimiz olacaqdır və bu haqda da cənab prezidentin çıxışında bizim üçün olan yeni prioritetləri bildik və bunun əsasında cənab prezident İlham Əliyevin həmişə dediyi kimi ləyaqət prinsipi olacaq. Biz həmişə doğruları danışmışıq və bundan sonra da doğruları danışacağıq. Digər məsələlər bizim xaricdə ikinci, üçüncü nəsil yetişir artıq və bu nəsillərin də Azərbaycanla bağlılığını mütləq olaraq bugünə qədər olan şəkildə davam etdirmək lazımdır. Və biz artıq bu istiqamətdə çalışacaq. Eyni zamanda bu danılmazdır ki, xaricdə olan bir çox vətəndaşlar var ki, onlar media və s. üzərindən Azərbaycan haqqında, xüsusən işğal olunmuş torpaqlar haqqında fərqli düşüncələr var. Artıq biz öz torpağımızdayıq və biz onları dəvət edə bilərik. Gəlsinlər, kiminsə nəyəsə şübhəsi varsa, buyursun, baxsın, bu tarixdir. Görsünlər, erməni vəhşiliyi nə səviyyədədir və biz nələr edirik o torpaqlarda və bu da öz növbəsində bir göstəricidir ki, bu bizim torpaqlardır ki, biz burada eləyirik. Əgər bu torpaqların yiyəsi onlar olsaydı, bunlar başqa cür addımlar atardı və onların attığı addımlar burada indi qarşılaşdığımız mənzərəni görməzdik, əlbəttə ki. Təbii ki. Və bu da dediyim kimi bir nümunədir ki, biz bunu sevə-sevə edirik. Mən orada bəzi insanlarla, işləyən insanlarla söhbət etdim. Onlar deyirlər ki, biz fasilə eləmədən işləmək istəyirik. Biz istəyirik ki, hər bir şey çox tez bir zamanda gözəlləşsin. Bilirsiniz, bu cür sevgini yaratmaq, bu cür sevgi olmaq çox möhtəşəm bir şeydir. Və bu da bizim düşünürəm ki, vətən müharibəsi dövründə cənab prezident İlham Əliyevin o xüsusi liderlik xüsusiyyətlərindən gəlir ki, biz onun ətrafında xalq, ordu olaraq birləşdik və onun siyasi qətiyyəti nəticəsində bugün biz bu xoşbəxtliyi yaşayırıq. Bəli, əlbəttə ki. Və bu, biz vətənpərvərliyinizi, vətən, məsələn, Səfər müəllim vətən cəmiyyəti yaradıblar orada. Vətənpərvərlik hissini orada olan bizim gənclərimizə də aşılamalıyıq. İndi yeni yetişən, bizim yeni gələn orada tələbələr, onlar orada ola bilsin ki, işləyirlər, qalıb işləyəcəklər öz işlərini, təhsillərini orada davam etdirdikdən sonra. Onlara da bu vətənpərvərlik hissini aşılamaq lazımdır gənclərimizə. Səfər müəllim, yəqin ki, siz vətən cəmiyyətində tez-tez tədbirlər keçirdirsiniz, uşaqları da yığırsınız başınıza, onlara vətən haqqında danışırsınız, vətənpərvərlikdən danışırsınız. Əlbəttə, biz hər zaman öncə bizim gələcəyimiz olan gənclərimizi, uşaqlarımızı hər zaman bir yerə toplayırıq. Azərbaycan barədə onlara məlumat veririk. Həmçinin biz çalışırıq ki, o uşaqların dostları da gəlsin. Çünki bilirsiniz, xaricdə hər hansı bir gənc öz dilini bilmirsə, o artıq azərbaycanlı deyil, yəni tarixin bilmirsə, mədəniyyətin bilmirsə, o da bir Danimarkalı kimi bir. Yəni asimilasiya olur, amma biz gəl inteqrasiya olaq ictimaiyyətə və inteqrasiya olmaq üçün də öz tariximizi bilməliyik, öz mədəniyyətimizi bilməliyik. Bu yüzdən biz hər zaman gənclərlə, xüsusən uşaqlarla, orada bizim hər bir bayramımızda milli paltarda uşaqlarımızı rəqs edir. Bizim cəmiyyətin internet səhifəsi var, vətən cəmiyyəti.com. Milli xörəklərimizi bizim səhifəmizi təbliğ edirlər. Görmüşük biz bunları. Əsasən biz bayramlarda bizim uşaqlarımız milli paltarda qonaqlarımızı qarşılayır. Bu xüsusi bir ruh verir. Özü də onu deyim ki, Danimarkalılar bizim Azərbaycan yeməklərini çox xoşlayırlar. Xüsusilə Azərbaycan şirniyyatları, paxlavaları. Biz hər zaman Danimarkalılardan bir yerdir, çünki biz öz mədəniyyətimizi onlara tanıtmalıyıq. Biz əsasən onu fikirləşirik. Bir var ki, bizim problemlərimizi hər hansı bir azərbaycanlı desin, ya türk desin, amma bizim problemi Danimarkalı deyəndə onun effekti daha çox olur. Əlbəttə ki. Ona görə də biz... Əsas məqsədimiz də budur. Bəli. Ona görə də biz Danimarka ictimaiyyətinə inteqrasiya olmalıyıq. Biz, məsələn, Danimarka parlamenti... Deputatlarla görüşürük, səfirlərlə görüşürük orada. Bizim ən böyük arxamız var, türk səfirimiz var, Kənan bəy. Biz hər azərbaycanlıya deyirik ki, düzdür, Danimarkada Azərbaycan səfirliyi yoxdur, mən də buradan istifadə edib
devlet başçımıza, Ceyhun müəllimə demək istərdim ki, Danimarkada Azərbaycan səfirliyi yoxdur. Bu bizi çox belə əziyyət verir. Çünki Danimarka İngiltərəyə baxır. İngiltərədə Avropa Birliyindən çıxandan sonra bizim artıq özümüzün İngiltərəyə getməyə viza lazımdır. Mən çox xahiş elərdim ki, bizim bu... Yəqin ki, bu planlarda olmamış olmaz. Çünki çox islahatlar, çox yeniliklər var. Bəli. Və bu ehtiyaclar da duyulur. Gördüyünüz kimi, yəni artıq əgər xaricdə yaşayan azərbaycanlılarımızın həm problemləri, həm onların vətəndən qopmamağını hamımız istəyirik. Bəli. Yəni, vətənə bağlı olsunlar. Dünyanın arasında nə qədər çox olsaq, bir o qədər yaxşıdır. O heç özü yerində. Amma vətənə də bağlı olmalıyıq ki, sonra bir torpağımıza, elimizə, obamıza bir xeyrimiz dəysin. Təşəkkür edirik. Yəqin ki, sizin də çağırışınızı eşidərlər. Çox sağ olun, studiyamıza gəldiniz. Və inanırıq ki, gözəl təəssüratlardan, özünüzdəki bu gözəl əhval ruhiyyə ilə, aura ilə qayıdacaqsınız, işinizin başına və davam etdirəcəksiniz. Sizə hədiyələrimiz var. Rufan bəy sizi xarı bülbüllərlə yola salacaq, güllərlə yola salacaq. Olan nümayəndələrimizə xarı bülbül verim, təqdim edəyim. Təşəkkür edirəm. Bundan gözəl hədiyə ola bilməz. Bu bizim üçün çox dəyərli bir hədiyə oldu. Zəfər ətirli xarı bülbüllər sizin evinizi bəzəyəcək. Təşəkkür edirik. Bax, mənə də bugün bunu hədiyə elədilər və o qədər xoşbəxt hiss edirəm ki, özümü. Elə bilirəm ki, elə Şuşadayam bu dəqiqə. O torpağın ətri də elə Şuşa torpağıdır, onu da hiss edirik. Təşəkkür edirik, gəldiniz. Elə ana Şuşalının ifasında da gözəl bir mahnı ilə proqramımızı da yekunlaşdırırıq. Sizinlə də sağollaşırıq. Yeni-yeni görüşlərə, yeni-yeni inşallah işğaldan azad olunmuş digər torpaqlarımızda keçirilən tədbirlərdən sonra sizinlə bax belə səhər çağında studiyamızda görüşmək ümidi ilə sağollaşırıq. Təşəkkür edirəm. Çox sağ olun. Anar bəy, buyurun. Nə ifadə edəcəksiniz Anar bəy? Şuşamızın gözəl, yaraşıqlı oğlu əməkdar artistimiz. Mən qonaqları salamlayıram. Çox sağ olun. Necə deyərlər, qürur duyduğumuz bir məqamdır ki, orada azərbaycanlılar qürbət ölkələrdə bizi belə təmsil edirlər, yüksək səviyyədə çox qürur hissi keçirdirik. Və bugün eyni, necə deyərlər, fikirdəyik, eyni əfəruhiyyədəyik. Bəli, bayramlardır. Mən də istəyirəm ki, Azərbaycan bayramı vəsf eləyən Əhməd Cavadın sözlərinə bəstələdiyim bir əsər ifa edim sizə. Çox sağ olun. Rufan, sizə də təşəkkür edirik. Gözəl hədiyələrinizə görə ürəyimizi açdınız bugün. Rufan da deyir ki, xarı bülbüllər tezliklə hamının evində olacaq. Təşəkkür edirik və geyimə görə Adel markasına təşəkkürümü bildirirəm. Əlbəttə ki, gözümüz hər zaman gözəllik görmək istəyir və bu gözəllikləri də bax belə paylaşdıqca daha da gözəlləşir hər şey. Təşəkkür edirik. Sabah həmkarlarım Rəşad İlyasovla Səbinə Özün təqdimatında səhər çağını izləyəcəksiniz dostlar və Azərbaycan bayrağı mahnısı ilə proqramımızı yekunlaşdırırıq. Anar bəy, siz də sağ olun. Təşəkkür edirəm. Dinlətsin dərdini, aha bayrağı.
çelperi, sığınmış koynunda aya bayrağı. Dinletin derdini aha bayrağım, dinletin derdini aha bayrağım.